Vaxtınız xeyir olsun, dəyərli Azərbaycan televiziyasının tamaşaçıları. Əsas məsələnin müzakirələri davam edir. Xəbər verdiyimiz kimi bugün Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısı keçirilir və təşkilatda üzv dövlətlərin başçılarının iştirakı ilə sammitin gündəliyi kifayət qədər zəngindir. Ən əsas məsələ təbii ki, Azərbaycan üçün önəmli məsələ. Prezident İlham Əliyev də bu sammitdə iştirak edir. Bir neçə dəqiqədən sonra dövlət başçısının çıxışı təqdim olacaq və Azərbaycan televiziyası bu çıxışı canlı olaraq tamaşaçılarımıza təqdim edəcək. Hazırda sammitdə dövlət başçılarının ardıcıl şəkildə çıxışları davam edir. Təbii ki, iki tərəfli görüşlər də keçirildi. Ötən gün sammit çərçivəsində kifayət qədər vacib mesajlar verildi. Prezident İlham Əliyev xüsusilə regionda eskalasiyanın gücləndiyi bir vaxtda dövlət başçıları ilə görüşdə Azərbaycana dəstək ifadə etdilər. Dövlət başçıları eyni zamanda təbii ki, bərpa və quruculuq işlərində bundan sonra digər dövlətlərin şirkətləri, ümumiyyətlə bu dövlətlər post-münaqişə dövründə Cənubi Qafqaz regionunda hansı formada təmsil olunacaqlar və təbii ki, Şanxay Əməkdaşlıq Təşkilatı artıq yeni düzəndə, yeni iqtisadi və siyasi düzəndə münasibətlərə baxmaq istəyir. Azərbaycan da bu münasibətlərin içərisində yer alır, görünən budur və dövlət başçısının çıxışında təbii ki, ciddi mesajlar olacaq. Biz izləməyə davam edin və təbii ki, biz qonaqlarımızla artıq müzakirələrə başlayırıq. Qonaqlarımız Milli Məclisin deputatı Ceyhun Məmmədov, Elşad Mirbəşiroğlu, politoloq Tofiq Abbasov, bir qədər sonra isə iqtisadçı ekspertimiz Xalid Kərimli bizimlə olacaq. Biz bir qədər əvvəl Şanxay Əməkdaşlıq Təşkilatının fəaliyyəti barədə, Azərbaycanın bu təşkilat üzvləri ilə münasibətləri barədə kifayət qədər ətraflı müzakirələr apardıq, amma artıq yeni tərkibdə qonaqlarımızla da təbii ki, bu müzakirələri davam etdiririk. Qonaqlarımızı salamlayırıq sizi. Gözlər Səmərqəndə dikilib, nə baş verir? Əslində Şanxay Əməkdaşlıq Təşkilatının təbii ki, bu vaxta qədər toplantıları, müxtəlif toplantıları keçirilib, amma Azərbaycan üçün bu hazırki forumu, hazırki sammiti vacib edən əsas məsələlərdən biri elə Azərbaycan prezidentinin orada fəxri qonaq kimi iştirak etməsidir. Elşad müəllim, öncə başlayaq. Azərbaycan Şanxay Əməkdaşlıq Təşkilatı üçün bir tərəfdaş kimi nə deməkdir? Üzv olmasa belə dialoq tərəfdaşıdır və təbii ki, Azərbaycanın bu təşkilatdan gözləntiləri nədən ibarətdir? Atay xanım, təbii ki, öncə Şanxay Əməkdaşlıq Təşkilatı platformasının əhəmiyyətinə diqqət yetirmək lazımdır. Görürük ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələr həm ərazisinin böyüklüyünə, həm də əhalinin sayına görə seçilən ölkələrdir. Və müvafiq olaraq da yerləşdikləri coğrafiyada geosiyasi və geoiqtisadi vəziyyətə təsir etmək imkanında olan dövlətlərdir. Təbii ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələri bir araya gətirən ən mühüm səbəblərdən biri ondan ibarətdir ki, yeni dünya düzəninin formalaşdırılmasına onların oxşar baxış bucaqlarıdır. Nəzərə almaq lazımdır ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan bütün ölkələr çox qütblü dünya sistemi tərəfdarıdırlar və müvafiq olaraq da bunun əksini düşünən dövlətlərə qarşı cəbhədə yer almaqdadırlar. Bu baxımdan hesab edirəm ki, bütövlükdə Avrasiya coğrafiyasında həm siyasi münasibətlərin hazırki inkişaf səviyyəsi, həm üzv ölkələrin, tərəfdaş ölkələrin iqtisadi əməkdaşlıq səviyyəsi növbəti dəfə nümayiş etdirir ki, Şanxay Əməkdaşlıq Təşkilatı hazırki reallıqlar çərçivəsində olduqca əhəmiyyətli və təsirli bir platformadır. 2016-cı ildən başlayaraq Azərbaycan Şanxay Əməkdaşlıq Təşkilatı ilə yaxından əməkdaşlıq etməkdədir. Belə ki, məhz həmin il Şanxay Əməkdaşlıq Təşkilatı ilə Azərbaycan arasında əməkdaşlıq haqqında sənəd imzalanmışdır və qeyd etdiyim kimi, bütün mənalarda kifayət qədər təsir imkanına və potensiala malik olan üzv ölkələr arasında Azərbaycanın da müəyyən yerə və sözə sahib olması hər şeydən öncə bizim ölkəmizin elə gücünə və potensialına dəlalət edir. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin Şanxay Əməkdaşlıq Təşkilatının iclasına fəxri qonaq qismində dəvət olunması da bizim prezidentə, ölkəmizə olan ehtiramın göstəricisidir. Nəzərə almaq lazımdır ki, Azərbaycan torpaqlarını işğaldan azad etdikdən sonra
həm siyasi mənada, həm də iqtisadi mənada tamam fərqli bir obrazda beynəlxalq əməkdaşlıqda, tərəfdaşlıqda iştirak etməkdədir. Bəli, əslində nədir bu fərqli obraz? Azərbaycan artıq tam fərqli bir obrazda beynəlxalq təşkilatlarda təmsil olunur və Azərbaycana münasibət də belə deyək ki, pozitiv notlar üzrə dəyişib. Necə dəyərləndirmək olar? Sizin fikirləriniz necədir? Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatı üçün əhəmiyyəti nədən ibarətdir? Azərbaycanın Prezident İlham Əliyevin bu tədbirdə iştirakı Azərbaycana göstərilən diqqətin, etimadın göstəricisidir. Yəni, Azərbaycan uzun müddətdir ki, beynəlxalq müstəvidə çox aktiv bir siyasət həyata keçirir. Azərbaycan müxtəlif platformalardan istifadə edərək öz məqsədlərinə çatmaq üçün addımlar atır. Bir müddət bundan əvvəl Cənab Prezident Azərbaycan televiziyalarına müsahibə verərkən dünya nizamının yenidən qurulması ilə bağlı fikirlərini bildirmişdir. Baxın, bugün BMT-nin fəaliyyətinə, bugün heç zaman dünyamız bu qədər mürəkkəb və qarışıq olmamışdır. Bütün dünyanın bir çox yerlərində müharibələr gedir və bugün Birləşmiş Millətlər Təşkilatı və digər beynəlxalq qurumlar öz rollarını oynaya bilmirlər. Və hətta biz açıq şəkildə deyə bilərik ki, bir sıra hallarda artıq ədalətsiz yanaşmaları və qərarları da açıq görürük və Azərbaycanla bağlı da. Baxın, bizə qarşı təcavüz həyata keçirilib, amma bizi ittiham edirlər, bizə qarşı hansısa müəyyən fikirlər səsləndirməyə çalışırlar. O baxımdan Azərbaycan öz xarici siyasətində bu cür addımları atır və Azərbaycan da bura fəxri qonaq kimi dəvət olunubdur və burada söhbət böyük bir regiondan gedir. Eyni zamanda bilirsiniz ki, burada Türkiyədə dialog tərəfdaşı kimi mövcuddur və burada digər bir məsələ isə bilirsiniz ki, Ermənistan Başnaziri bir sərsəm açıqlama verərək imtina etdi, amma halbuki Ermənistan özü də diyalog tərəfdaşıdır. 9 diyalog tərəfdaşından biridir. Yox, bilirsiniz, bu həm də nəyi göstərir? Bu həm də onu göstərir ki, Ermənistan alətdir, Ermənistan müstəqil deyil, maşar rol oynayır, pozucu rol oynayır. Ermənistan burada iştirakı heç də Paşinyanın dediyi səbəbdən deyil. Paşinyana deyilib ki, orada sən iştirak etməyəcəksən və o da orada iştirak etmir. Sadəcə bunu başqa formada ifadə edir. Amma bizim iştirakimiz... Yəni, Ermənistan Başnazirinin bu samitə qatılmamasının bu təşkilat üzvləri ilə, ümumiyyətlə, bütövlükdə təşkilatın Azərbaycanla münasibətlərinə heç bir təsiri yoxdur. Əlbəttə ki, bir mənalı. Yəni, baxın, biz ümumən bu məsələlərə baxanda, yəni bilirsiniz ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələr, ümumiyyətlə, və bu Şanxay Əməkdaşlıq Təşkilatının üzv ölkələr, Azərbaycanın bu ölkələrin hər birinə yüksək münasibəti var və biz bu ölkələrin Azərbaycanın yaşadığı münaqişəyə bir konstruktiv mövqeyini də əksər hallarda görürük. Amma bugün Ermənistan bilir ki, orada ona yer yoxdur, orada öz fikrini çatdıra bilməyəcək və yenə də orada Prezident İlham Əliyev son günlər cəbhədə baş verən hadisələr barədə Azərbaycan həqiqətlərini çatdıracaq. Bəli, və bu həmən orada iştirakçılar da bu məsələnin məğzini bilirlər. Artıq bir neçə gündür görüşlər keçirilir və bilirsiniz ki, Rusiyanın bəzi bəyanatları, açıqlamaları da oldu. Bütün bunlar onu göstərir ki, Azərbaycanın belə tədbirdə iştirakı çox önəmlidir. İndi biz müxtəlif yanaşmaları görürük, amma biz burada dialog tərəfdaşı kimi varıq və burada da Azərbaycan olması çox önəmlidir və gələcəkdə də biz inanırıq ki, bu platformadan Azərbaycan ən yüksək səviyyədə istifadə edəcək. Bəli, bu cür mürəkkəb geosiyasi vəziyyətdə Tofiq Məlim, Şanxay Əməkdaşlıq Təşkilatının samitindən gözləntiləri nədən ibarətdir və təbii ki, Azərbaycanın bu zirvə görüşünə dəvət olunması bütövlükdə Azərbaycana və regiona hansı dividendləri qazandıracaq? Çox sağ olun suala görə. İlk növbədə yeni qlobal geo-iqtisadi qütb yaranır. Çünki bu hamı üçün bəlli bir həqiqətdir. Amerika Birləşmiş Ştatları və kollektiv qərb, onlar özlərinin lider mövqələrini vermək istəmirlər əldə. Onlar uzun illərdir, hətta yüzilliklərdir ki, bütün dünyanın nizamını idarə edirdilər və o cümlədən də iqtisadi rıçaqlar onların bir mənalı əllərində idi.
Ancak indi yeni memleketler gelip ortaya çıkıyor. Yani onlar özlerini təsdiqləyirlər, özlerini ifade edebilirler ve çok esaslı bir formada. Onlar bu ülkelerden biri Azerbaycan'dı, bu ülkelerden biri Özbekistan'dı, Kazakistan'dı, bizim kardeş Türk memleketleri. Ve bunlar hem de Türk Birliği'nden danışanda sanki Qərb dünyası mateme Qərb olur. Niye? Niye? Siz birleşebilirsiniz, siz hərbi bloklar yarada bilirsiniz, ama diğerlerine bu yasakdır. Ve biz tabii ki biz belli olduğu kimi hem Qərblə hem Şərqlə sabit normal müstəvidə münasibətlərimizi qururuq. Ve biz göstəririk ki bizim heç kəsə təhdidimiz yoxdur. Bizə olan təhdidləri isə özümüzə qarşı ifadə edirlər. Yani özümüzə qarşı onları yozurlar daha doğrusu. Ve Ceyhun müəllim burada düz deyir. Yani bizə təcavüz olur, bizi buna günahkar sayırlar. Yani bizim özümüzü müdafiə etmə hüququmuz var. Əlbəttə. İndi Şanxay İqtisadi Təşkilatı isə sırf bu yeni qütbü və biz görürük ki, bir çox trendlər, cərəyanlar artıq qərbdən şərqə doğru meyllənir. Yani bu sürətlə gedən prosesdir. Və bu qərbi təbii ki düşündürür. Və baxın görün, deməli Şanxay samiti öncəsi. Bəli. Ermənistanın təxribatları Azərbaycana qarşı yer aldı. İndi isə Qazaxstanla, Təcikistanla, Qırğızistan arasında artıq amansız döyüşlər gedir. Bunlar təsadüf deyil mi? Əlbəttə ki, yox. Və təbii ki, burada müxtəlif münaqişəli vəziyyətlərlə bunlar çalışırlar. Global prosesleri idare etsinler. Ama siz indi soruşursunuz ki, bu təşkilatın bizə hansı xeyri ola bilər desən. Bu təşkilat əlbəttə ki, öz potensialını yığır. Ve hakikaten de onun inkişafı sonra iştirakçılarının sayının artması Qərbi düşündürür. Ve onlar öz lider mövqelerini elden vermek istemirler. Ama bu onlardan asılı mesele değil. Çünkü artık müstəqil devletler hakikaten de öz sırf serbest siyasetlerini yerlirler ve gösterirler ki bunlar integrasiyanın tərəfdarıdırlar. Bəyəm Şanxay Əməkdaşlıq Təşkilatı bu hərbi blokdur. Xeyr. Amma elə bir təəssürat var ki, sanki bir... burada hərbi bəli sövdələşmələr gedəcək, kimlərəsə qarşı mesajlar, qərarlar qəbul olunacaq. Bilirsiniz, dövlətlərin hamısının suveren hüquqları var. Onlar o hüquqlarını zərurətdən irəli gələrək həyata keçirirlər. Onların hamısının özünü müdafiə etmək hüquqları var. Və niyə görə bu hansı ölkələrə İcazə verilir bu işdə, məsəl üçün ki, siz bəli, silahlanın, biz sizə kömək eləyəcəyik və s. Amma digərlərində deyilir ki, yox, bunlar artıq bütün qlobal nizama təhdid törədirlər. Yəni, təbii ki, burada mətbuatın, sonra medianın böyük iştirakı var və onlar da hamısı idarə olunan rüçaqlardır və çalışırlar qlobal ictimai fikri çaşdırsınlar. Məsəl üçün, niyə bəzi ölkələr ətrafında bunlar o qara zolaqları yaradırlar ki, o dövlətləri, məmləkətləri, onların xalqlarını, ictimai qüvvələrini negativ bir tərzdə təqdim etsinlər ki, güya bunlar özləriylə bərabər dünya birliyinə təhlükələr gətirirlər, təhdidlər. Bəli, burada təbii ki, Azərbaycanın sırf burada gözləntisi ondan ibarətdir ki, biz hər bir ölkə ilə bu təşkilata təmsil olunmuş ölkə ilə biz öz münasibətlərimizi qurmuşuq, quracağıq da. Və yeni əməkdaşlıq formatlarının haqqında düşünürük biz. Çünki Azərbaycan həqiqətən də Avrasiya məkanında çox vacib bir coğrafi məkanda yerləşir. Və bizə lazım olan birinci növbədə bizim təhlükəsizlik və sabitlikdir bu bölgə üçün. Çünki biz həm özümüz üçün, həm də tərəfdaşlarımız üçün potensial imkanlar, mənfəət vəd edirik. Və bunu da gözləri götürmür. Bilirsiniz niyə? Çünki özlərinin gərgəsi sıxlaşır yavaş-yavaş. Yeni dövlətlər, adlarını çəkdiyin və çəkmədiyin. Və təbii ki, burada əlbəttə hər bir dövlət istəyir ki, öz maraqları uğrunda həm mübarizə aparsın, həm maraqlarını yerləşdirsin. Və təbii ki, biz indi gündəmdə olan o orta dəhliz, o çox narahat edir Qərb dünyasını, həddən artıq. Halbuki onlar ömrü boyu, ilk növbədə əvvəl Britaniya imperiyası, sonra da 2. Dünya müharibəsindən sonra Amerika Birləşmişlər. Onlar anladılar ki, transitləri əldən bıraxmaq olmaz, əldən verir, yəni diqqəti əldən vermək olmaz. Və ona görə də onlar özləri həm inşa prosesində iştirak edirlər, həm də nəzarəti əllərini. Amma indi bu proseslə bağışlayır məni. Pozulur. Onların yəni monopoliyası, inhisarları pozulur. Onların o dominantlığı pozulur. Və o bu artıq əllərindən çıxır. Əllərindən çıxır, bəli. Niyə məsəl üçün, bax, biz altılıq formatından danışanda ilk növbədə Amerika Birləşmiş Ştatlarının hərbi təsisatının rəhbəri gəldi Gürcüstanda, dedi ki, biz buna əleyhinəyik. Xeyr ola, niyə siz bunun əleyhinəsiniz? Nə ilə əsaslandırırsınız? Niyə bu yerli dövlətlər burada öz nizamlarını qura bilməzlər sizin iştirakınız olmadan? Onlar da deyirlər ki, bizim iştirakımız yoxsa deməli bu düzgün deyil. Burada nüvə dövlətlərinin bir arada olması, bir neçə nüvə dövlətinin bir arada olması müəyyən təsir edə bilər, yoxsa bu tam başqa səbəblərlə bağlıdır? Mən sizə bir şey deyim. Bilmirəm indi hörmətli bizim Mən digər qonaqlarımızın fikirlərini bəli. Məsələ bir şeydir ki, 2-ci dünya müharibəsinə qədər qlobal müharibələr onların planında idi. Yəni həm Dünya müharibələri oldu, ikisi birdən-birə çox dağıdıcı müharibələr və lokal müharibələr. Amma nüvə silahı çıxandan sonra artıq
bu risklər onların özlərinə təhdid törədir. Yəni bunlar qlobal müharibələri getməkdən özləri çəkinirlər. O qlobal dövlətlər. Ona görə indi bax lokal demək münaqişələri bunlar işlək bir mexanizm kimi dövriyyə buraxırlar və çalışırlar bəli. İndi Ermənistandan biz danışırıq. Dünya bütün birlik hamı bilir ki Ermənistan bu təhdid törədən, təhdid istehsal edən məmləkətdir. Özü yaşamır, ətrafa da imkan verilir. Bəyəm Gürcüstan onlardan əziyyət çəkmir, bəyəm İran onlardan əziyyət çəkmir, Türkiyə, Azərbaycan, elə Rusiya özü də Ermənistandan əziyyət çəkir. Baxın, görünür, Ermənistanda nə boyda anti-Rusiya dalğası qalxıb. Və deyirlər ki, ümumiyyətlə, səfirliyi də Rusiya gərək buradan çıxarsın. Deməli, bu qeyri-normal bir yanaşmalıdır. Yəni, erməni məsələsi bir ciddi baş ağrıya çevirilir. Əlbəttə, və ən dəhşətli məqam da burada ondan ibarətdir ki, bax, həmin bu Ermənistana qərb dövlətləri, indi bax, deyimsə, Amerika, Fransa bəllidir, indi Kanada bu prosesi qoşulur. Onlar da artıq bazar qızdırırlar, necə deyərlər ki, Ermənistana kömək, Ermənistan sıxılıb küncə, Ermənistan əyək küncə sıxılmaq istəmirsə, gərək qonşularla dil tapsın. Şanxay Əməkdaşlıq Təşkilatından biz Ermənistana dəstək hələ ki görmədi. İki tərəfli görüşlərdə birbaşa Azərbaycana dəstək ifadə olunur, ərazi bütövlüyü dəstəklənir və Ermənistanın təxribatları qınanır. Bu nöqtəyə nəzərdən yanaşsaq, Şanxay Əməkdaşlıq Təşkilatının bu bölgədəki sülh və təhlükəsizliyə töhfəsi nə ola bilər? Ümumiyyətlə, təsir imkanları hansı səviyyədədir? Təbii ki, Ermənistana dəstək görmədik və görməyəcəyik. Ümumiyyətlə, Şanxay Əməkdaşlıq Təşkilatının müasir dünya üçün çox böyük əhəmiyyəti var. Şanxay Əməkdaşlıq Təşkilatı, bunu hesab edirəm ki, açıq mətnlə deməkdən çəkinmək lazım deyil, hazırda dünyada sabitləşdirici rol oynamaqdadır. Sir deyil ki, Amerika Birləşmiş Ştatlarının rəhbərliyi altında Qərb özünün qlobal liderlik strategiyasını həyata keçirməyə çalışır. Bəli, Elşad müəllim, biz operativ kadrları üzr istəyirəm, Elşad müəllim, izləyirik. Hal-hazırda samit işini davam etdirir və dövlət başçılarının az əvvəldə qeyd etdiyimiz kimi təmsilçiləri iştirak edir, çıxış edir və yaxın dəqiqələrdə Prezident İlham Əliyevində çıxışı olacaq və Azərbaycan televiziyası ilə canlı olaraq dövlət başçımızın çıxışını təqdim edəcək. Buyurun, əslində qalsa, burada söhbət Amerika Birləşmiş Ştatlarının qlobal liderliyinə gedir. Yəni, Avropa ölkələri də məhz bu strategiyanın həyata keçirilməsində iştirak edən elementlər rolunda çıxış etməkdədirlər. Ona görə də təbii ki, dünyanın hazırki siyasi və iqtisadi reallıqları tək qütlü dünya sisteminin mövcudluğunu istisna edir. Bu mümkün deyil. Bu istiqamətdə atılan bütün addımlar başlanğıcdan fiyaskoya düçardır. Yəni, vaxtı ilə McKinder deyirdi ki, əgər dünyaya nəzarət etmək istəyirsənsə, onda mütləq Avrasiyada nəzarəti təmin etmək lazımdır. Amerika Birləşmiş Ştatlarının da əsas hədəfi məhz başlıca olaraq iqtisadi və bunun üzərindən də siyasi cəhətdən Avrasiya məkanında nəzarəti ələ almaqdan ibarət idi. Və təsadüfü deyil ki, Asiya Sakit Okyan regionunda dünya maliyyəsinin 60%-ə qədəri dövr etməkdədir. Və bugün Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin məhz qeyd etdiyim coğrafiyada həm siyasi, həm də iqtisadi təsirləri kifayət qədər güclüdür və güclənməkdə də davam etməkdədir. Bu baxımdan mən hesab edirəm ki, hazırda Avrasiya coğrafiyasında Şanxay Əməkdaşlıq Təşkilatı yeganə platformadır ki, bərabər hüquqlu əməkdaşlıq imkanları təqdim etməkdədir. Və Azərbaycanın da bu platformada sayılıb seçilən dövlət qismində çıxış etməsi bir daha vurgulamaq istəyirəm ki, bizim gücümüzə, potensialımıza dəlalət etməkdədir və haqlı olduğumuza dəlalət edir. Azərbaycan dünyaya qəbul etdirə bildi ki, Azərbaycan haqlı tərəfdir, münaqişə vəziyyətində münaqişənin əsasında duran predmetlə bağlı obyektiv mövqenin sərgilənməsi bütövlükdə dünya üçün, dünyanın təhlükəsizliyi üçün müsbət elementlər təqdim edə bilər. Diqqət yetirin, ATƏT-in Minsk qrupu 30 ilə yaxın fəaliyyət göstərdi. Bugün də fəaliyyətdə olduğunda israrlı görünür. Amma 30 il müddətində onun fəaliyyəti nədən ibarət oldu? Münaqişənin əsasında duran səbəbləri tərif etməkdən ibarət oldu. Əgər biz dərindən analiz etmiş olsaq, görərik ki, ATƏT-in Minsk qrupunun fəaliyyəti əslində Ermənistanın işğalçılıq siyasətini leqallaşdırmağa yönəlmişdir.
Ve biz bugün deyirik ki, münaqişəni həll etmişik. Düzdür, Ermənistanın təxribatları devam edir. Necə ki, Ermənistan olduğundan da qat-qat ağır durumda deyil, o təxribatlarını devam etdirəcək. Bu dövlətin, xalqın, erməni xalqının mahiyyəti bundan ibarətdir. Ermənistanı sakit saxlamaq üçün onu çox zəif bir vəziyyətdə saxlamaq lazımdır. Və hesab edirəm ki, Azərbaycanın düşməni sülhə məcbur etmək strategiyasının əsas elementini bu təşkil etməkdədir. Amma Ermənistanın dəstəkçiləri, qərbdə olan dairələr, bəlli dairələr, Paşinyanı hakimiyyətə gətirən institutlar və eləcə də ATƏT-in Minsk qrupu bugün özünün mövcudluğunda israr edir. Ona görə ki, onlar münaqişə vəziyyətinin sanki hələ də davam edir təsiratını gücləndirməkdə maraqlıdırlar. Çünki münaqişənin mövcudluğu üzərindən onlar Cənubi Qafqaz regionunda öz mövcudluqlarını təmin edirlər. Bu mövcudluq da regionda ancaq gərginliyə xidmət edir. Bu gərginlik həm də siz dediyiniz qərb təsisatlarına və müəyyən güclərə etimadı azaltdı. Bu etimadın azalması, bəli, onların əslində bölgəyə təsirlərinə ümumiyyətlə təsir edəcək imkanlarına. Ətəxan, burada su hava kimi, gün kimi aydındır ki, dünya polisentrik sistemə doğru hərəkətə başlayır. Yəni, qərbin hegemoniyasının sonu çatmaqdadır. Onların ən başlıca fikri nədən ibarət edir ki, dünyada iki qütb yaratsınlar. Atlantik və Sakit Okyan qütbü. Amma öz nəzarətləri altında. Ki, o da Çin, ya Pakistan, ya İran, ya Rusiya, bunlar rol oynamasınlar. Və ona görə də bu dövlətlərin daxilində olan təfriqələr, milli zəmində olan münaqişələr, dini zəmində, məhzəb zəmində müxtəlif versiyaların hamısını hazırlayırlar ki, təki ölkələrin daxilində hərc-mərcliyi olsun. Və niyə uzağa gedirik? Göyüm əlim, komünizm sistemi dağılar dağılmaz. Artıq bütün qərb siyasi institutları deyirlər ki, Avrasiyada, milli zəmində və dini zəmində yeni münaqişələr qaçılmaz olacaq. Yəni, onlar bütün dünya birliyini buna halı. Bu proqnoz indi bunların bəyəm özlərinin baxışları əsasında çıxmışdı. Yox, onlar onu hazırlayırdılar. Tövbəm, əslində o əksər nəzəriyyələr özləri də gələcəyin proqnozlarıydı. Əlbəttə, və həm də bunu insanların beynə yürüdürdülər ki, bax, hazır olun, bu şeylər olacaq. Balkanlarda oldu, Qafqazda oldu, Orta Asiyada oldu və s. Və indi bax, burada bu sistemin əsasında baxın, gəlin ilə Azərbaycan-Ermənistan timsalında olan bu qarşı durmaya nəzər getirək. Niyə bunlar indi Ermənistanı dəstəkləyirlər? Baxın, Ermənistan iqtisadi baxımdan sıfırlanmış bir subyektliyini itirmiş məmləkətdir. Heç ona məmləkət də deməyəm, məmləkət cığaz bir şeydir. Deyirlər ki, Ermənistan Qafqazda, Avrasiyada demokrasiyanın beşiyir. Deməli, belə çıxır ki, Ermənistanın xaricə istəsal edib, göndərdiyi məhsul bu demokrasiyadır. Bizim kəndimə xəbərimiz yoxdur. Əgər siz demokratik ölkəsiniz, bəs necə olurdu ki, separatizmə dəstək verdiniz? Necə oldu ki, Azərbaycan uşaqlarının dərilərini diri-diri soyurdunuz? Siz demokratisa necə oldu ki, bizim bütün nazənin şəhərlərimizi dağıtdınız? Və dünya bütün bu kadrları gördü, heç kəsin səsi çıxmır, indiyəcəm də. Sanki bu olmamış kimi. Axı, baxın, görün, böyük bir ərazi, Lüksemburqdan da böyük bir ərazini, deməli, bunlar yerlə yeksan edirlər. Bunu demokratik təsisat edib, bunu demokratik məmləkət edib, demokratik düşüncəsi olan xalq edib. Xeyr, bunu mənfur, barbar, vəhşi insanlar ediblər. Heç insan da onlara düşünür, insan anlayışı da onlara aid edir. Ona görə bax, bunlar bizi ilə Ermənistanın arasında fərqi onda görürlər ki, güya biz geridə qalmışıq demokratik quruluşda, Ermənistan öndə gedir. Bax, budur onların meyyarları, budur onların standartları və bu... Həqiqətən də ikili standartdır, bu saxta standartlardır. Və insanlar, xalqlar Allah'a şükür ki, ayılıblar. Millətlərin, xalqların özlərinin yeni institutları var, yeri düşüncə mexanizmləri var, institutları var və s. Yəni, artıq bizi aldatmaq mümkün deyil. Ona görə də bunlar çalışırdılar ki, bizim ölkələrdə rəhbər, qüvvələr tez-tez dəyişilsin. Onlar rotasiyanın özünə məxsus kibəli və onları ən çox qorxudan da güclü liderlərdir. Azərbaycanda İlham Əliyev. Özbəkistanda indi Şafqat Mirziyoyev. Türkiyədə. Türkiyədə Rəcəb Tayyib Ərdoğan və s. Yəni, baxın, indi elə Qazaxıstanda, məsəl üçün, bir güclü lider getdi, onun yerinə öz yetişdirməsi Tokayev gəldi. Güclü liderdir, sözünü deyən liderdir. Yəni, bu güclü insanlar, şəxsiyyətlər onları çox qorxudurlar. Çünki onlar həm yox deməyə bacarırlar, həm də öz planlarını həyata keçirməkdə. Milli və dövlətçilik maraqlarını. Bəli, və bütün təşkilatçılıq və intellektual qabiliyyətləri var ki, bütün prosesləri özünə məxsuslərdə milli maraqlar zəmin
düzenində həyata keçirsinlər. Biz Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin həm də bərpa quruculuq işlərində fəallığı ilə bağlı artıq danışıqlarda mesajları eşitdik ötən gün. Necə dəyərləndirirsiniz gələcək perspektivləri və bu Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatında nüfuzunun daha da artması Qarabağ və Şərqi Zəngəzurun bərpasına hansı formada təsir göstərə bilər? İcazə versəniz Ətər xan, biraz bundan əvvəl toxunduğumuz məsələyə toxunaq. Baxın, bu tək qütüblü dünya sistemindən ən çox əziyyət çəkən ölkələrdən biri bizik. Baxın, biz, yəni, reallıq nədir? Rusiya vasitəçiliyi edir, müəyyən bəyanatlar verir, Avropa İttifaqının mövqeyi məlumdur və biz sülhə doğru addımladığımız bir dövrdə Amerika bununla bağlı müxtəlif bəyanatlar verir. Biz 30 il ATƏT-in səylərini gözlədik, heç bir nəticə yoxdur. Biz deyirik ki, ATƏT bu prosesə heç bir tövbə vermədi. Və vermək istəmədi. Sonra yəni, məlum məsələdir. Biz deyirik, bu qurum artıq olub, onlar deyir, yox, biz onu dirildəcəyik və siz işləməlisiniz. Status məsələsi onun kimi. Və bütün bunlar hara aparır, ora aparır ki, Ermənistan bu təxribatları törədir, Ermənistan Azərbaycana qarşı bu adımları atır. Və budur, yəni bunu ikili standartlar sözü də, termini də tam ifadə etmir. Fransa gedir, BMT-də məsələ qaldırır ki, Azərbaycanın təcavüzü ilə bağlı biz qətnamə çıxarmalıyıq. Yaxşı, Tozuq Məlim qeyd elədi, bu qədər onlar orada vəhşiliklər törədiblər, bu qədər orada bizim mədəniyyətimizə, tariximizə qarşı, hanı sizin o ədalətli mövqeyiniz, hanı sizin yanaşmanız, siz bölgəyə sülhün gəlməsini demək istəmirsiniz və daha çox körüklüyürsünüz. Yəni, istəyirsiniz ki, burada daim münaqişə olsun. Haos olsun, münaqişə olsun və sizin vasitəçiliyinizə ehtiyac yaransın. Bəli, və bir də bu çox önəmli məsələdir ki, onların yanaşması ondan ibarətdir ki, elə liderlər olmalıdır ki, biz nə deyirik, onu etməli. Yəni, müstəqil fikirli lider bizə lazım deyil. Dövlət, milli marağı güdən, onun tərəfində olan adam bizə lazım deyil. Biz deyirik, otur, oturmalıdır. Biz nə deyirik, onu etməlidir və bugün həmin o Paşinyanın addımları da, fəaliyyəti də bunun ən açıq bariz nümunəsidir ki, və bugün o addımları atır və Azərbaycana qarşı bunu edir. Digər bir məsələyə gəldikdə sizin konkret sualınızla bağlı. Yəni, əslində bugün biz bilirik ki, bu ərazilər, bu ölkələr, yəni bu əməkdaşlıq təşkilatında bir neçə Türk Respublikası var. Bu çox önəmlidir. Yəni, onların orada mövcudluğu. Burada böyük sürətlə inkişaf edən Hindistan var. Böyük gücü potensialı olan, yəni hərbi gücü olan Pakistan var. Bizim qonşumuz İran var, Rusiya var və digər dövlətlər var. Hindistanın son vaxtlarki mövqeyi biraz əslində tərəddüd doğurur, amma Hindistanın tam asılı vəziyyətdə də münasibətləri dəyərləndirmək olmaz hər halda. Tofiq Məlim. O birisiz bizim indi o Pakistan, onların iki arasında müəyyən bir münaqişələr var. Biz sənilən halda ərazi bütövlüyü məsələsini hörmətlə yanaşırıq. Bəli, yəni Hindistanın onunla bağlı biz fərqli mövqeyini bilirik və onların yanaşmaları ilə bizə qan etməyən məqamlar var. Çox üstə müdaxilə eləmirəm. Amma Amerika Birləşmiş Ştatları Hindistandan yaxınlaşıb və biz o trendi görürük. Həm də bizim bölgəmizdə olan vəziyyətdə bu trend öz təsirlərini göstərir. Onların hətta belə bir planı var ki, Hindistan, Yaponiya, Filipin və bir neçə ölkə artıq Çinə qarşı koalisiya formalaşdırsınlar. Ona görə də bu təsadüfi deyil. Ətəxan, siz buyurdunuz ki, Hindistanın bəzi hallarda yanaşması, suallar, şübhələr doğurur. Bu həqiqətən də belədir. Üzr istəyirəm, öcəyəməli. Yəni, bu yanaşmalar olacaq, amma burada söhbət ondan gedir ki, Çin faktoru da var. Çin də bir gücə. İqtisadi nəhəngdir. Bəli, iqtisadi bir nəhəngdir. Bugün Çin bir çox dövlətləri narahat edir onun inkişafı və bu üzv dövlətlərə baxanda, burada iştirak edən dövlətlərə baxanda bunların çox böyük potensialları var və biz çox yaxşı gələcəkdə işlər görə bilərik. Həm siyasi baxımdan, həm iqtisadi baxımdan və eyni zamanda əlbəttə bilirsiniz ki, Azərbaycan Cənab Prezidentin rəhbərliyi ilə bütün platformalarda dünya dövlətlərini Qarabağda həyata keçirilən bu quruculuq, abadlıq işlərinə dəvət edir və mən hesab edirəm ki, bu platformada bizə imkan verir, biz maraqlıyıq. Bugün Çinin çox böyük potensialı var. Artıq ötən gün dövlət başçısı ilə keçirilən görüşdə bu məsələ ilə bağlı Çinin öz planları və Azərbaycanın təklifləri səsləndi. Bizim münasibətlərimiz yüksək səviyyədədir və bu olmalıdır. Çünki biz
o dövlətlərlə daha sıx əməkdaşlıq etməli ki, onlar ədalətlidir. Bizlə əməkdaşlıq etmək istəyirlər, bizə qiymət vermək istəyirlər. Bizə qarşı ədalətsiz yanaşmaları yoxdur. O baxımdan burada çox böyük imkanlar var və əlbəttə gələcəkdə də burada bu quruculuq işlərində onların iştirakı da mümkündür və indi biz düzdür son günlər Ermənistan addımları ilə bəzi bu sülh istiqamətində addımlarımızı zədələməyə çalışdı. Amma biz nəzərə alsaq ki, gələcəkdə bizim Zəngəzur dəhliz istiqamətində planlarımız var. Orta Asiya ilə bağlı problemlərimiz var. Məsələlərimiz var. Türk dövlətləri təşkilatı ilə birgə bizim planlarımız var. Bütün bu kontekstdə biz çox böyük işlər görə bilərik və xüsusilə də yük daşımaları ilə bağlı, o enerji layihələri ilə bağlı çox böyük potensial və imkanlar var. Və bu yalnız bir tərəfli qaydada dividendlərdən söhbət getmir. Qarşılıqlı faydalı əməkdaşlıq. Əlbəttə ki, qarşılıqlı faydalardan və buradan hər bir dövlət özü istifadə edəcək. Bugün, yəni reallıq ondan ibarətdir ki, bir daha biz onun üzərində durub ki, bu kollektiv qərbin, ümumiyyətlə bugün bir qütüblü dünya sisteminin fəsadları özünü açıq göstərir. Bilirsiniz, biz nə istəyirik, edirik, hansı qərar istəyirik, qəbul edirik, kimə istəyirik, sanksiya qəbul edirik, kimlə bağlı istəyirik, hansısa bir qərar qəbul edirik. Yəni, baxın, Türkiyə də qarşı eyni addımlar atırlar, Yunanıstanı oradan qızışdırırlar, silah verirlər, amma Türkiyə fərqli bir münasibət göstərirlər. Yaxşı, biz nə etməliyik? Biz təslim olmalıyıq. Biz onlar bizə nə diktə eləyir, biz onu etməliyik. Xeyr, bizim də milli maraqlarımız var və biz bu milli maraqları qoruyuruq. Təbii. Yenə də biz kadrları izləyirik, canlı kadrları. Hazırda Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının samiti keçirilir. Üz dövlətlərin dövlət başlarının çıxışını kadrlardan izləyirik. Azərbaycan Prezidenti də samitdə iştirak edir zirvə görüşündə və yaxın dəqiqələrdə dövlət başımızın çıxışı olacaq. Azərbaycan Televiziyası dövlət başçımızın çıxışını canlı olaraq yayımlayacaq. Və Şanxay Əməkdaşlıq Təşkilatının əslində perspektivlərini biz müzakirə etdik. Burada iqtisadi nöqtəyi nəzərdən bu təşkilatın potensialı nədən ibarətdir? Burada müşahidəçi statusu almaq niyyətində olan Azərbaycanın iqtisadi nöqtəyi nəzərdən gözləntisi nə olacaq? Bax, istərdik bu məsələləri də aydınlıq gətirir. Artıq iqtisadçı ekspertimiz Xalid Kərimli bizimlə studiyadadır. Salamlayırıq. Xoş gəlmişsiniz Xalid müəllim. Salam, mən də sizi tanışaq. Bəli, biz təşkilatın siyasi imkanlarını dəyərləndirdik. Xüsusilə indiki mürəkkəb geosiyasi vəziyyətdə bəzi dairələrin bu təşkilatın daha da təkmilləşməsindən, sıralarının coğrafiyasının genişləndirilməsindən bir qədər narahatlıqları ifadə etdik. Amma istərdim iqtisadi nöqtəyi nəzərdən dəyərləndirmə aparaq və təbii ki, Azərbaycanın da burada təşkilatın üzvü olmasa belə Azərbaycana münasibət, Azərbaycan rəhbərinə münasibəti dəyərləndirsək, necədir münasibətiniz? Şanxay Əməkdaşlıq Təşkilatı bilirsiniz ki, ilk olaraq təhlükəsizlik və hərbi əməkdaşlıq formasında yaransa da, sonradan burada iqtisadi istiqamətdə ön plana çıxıb. Xüsusən Şanxay Əməkdaşlıq Təşkilatının üzvləri müxtəlif digər qurumlarda, Avrasiya İqtisadi Birliyində üzv olması bir çox layihələrdə bu ölkələri yaxınlaşdırır. Azərbaycan ümumiyyətlə bu təşkilatın keçirdiyi və üzvlərinin aktiv şəkildə iştirak elədiyi bir çox layihələri iştirak eləməkdə maraqlıdır və dəfələrlə müxtəlif platformalarda biz bunu şahidə olmuşuq. Bu, Şimal-Cənub Nəqliyyat Dəhlizidir ki, Şanxay Əməkdaşlıq Təşkilatının üzvləri burada iştirak eləyir. Bu, Şərq-Qərb Nəqliyyat Dəhlizidir ki, eyni zamanda Çin, Mərkəz Asiya ölkələri, Türkiyə bu layihədə aktiv iştirak eləyir. Yəni, biz bu təşkilatın xüsusən iqtisadi cəhətdən tədbirlərində maraqlıyıq. Bizim maraqlarımıza uyğundur və bu layihələrdə iştirak eləmək üçün bir çox investisiyalar həyata keçirmişik, tədbirlər həyata keçirmişik. Yəni, bunu bir çox, belə deyək də, bu layihələrdə artıq təsdiq edib investisiya da qoymuşuq. Həm Şimal-Cənub dəhlizinə, həm, belə deyək də, Şərq-Qərb nəqliyyat dəhlizi çərçivəsində nəqliyyat logistika infrastrukturunun qurulmasına. Sir deyək ki, bu təşkilatın üzvləri hal-hazırda, xüsusən son 20-30 ildə dünya iqtisadiyyatında öz gücünü artırır. Hal-hazırda bu təşkilatın əsas aparıcı qüvvəsi olan Çin dünya istehsalının 25%-ni verir. Yəni, bütün, belə deyək də, dünya istehsalının 25%-ində yığışıb. Dünya
müdaxili məhsulunun 13-14%-ni verir. Yəni bu quruma daxil olan üzvlərin yaxın gələcəkdə, xüsusən 2030-cu ilə qədər dünya müdaxili məhsulunda payını əhəmiyyətli surətdə artıracağı gözlənilir. Biz zaten bu quruma üzv olan bir çox ölkələrlə başqa təşkilatlarda da münasibətlərimiz var. Xüsusən dost Türk ölkələrinə, Türk dövlətləri təşkilatında bircə belə deyək iştirakçılığımız var. İqtisadi əməkdaşlıq təşkilatında bu Şanxay əməkdaşlıq təşkilatının bir çox üzvləri ilə bircə fəaliyyət göstəririk. Xüsusən belə deyək Mərkəzi Asiya və Türkiyə Türkiyənin bu qurumda üzv olması birbaşa bizim həm iqtisadi maraqlarımızı, həm siyasi maraqlarımızı təmin edir. Dünya belədir ki, hal-hazırda dünya iqtisadiyyatının mərkəzləşməsi qərbdən tədricən şərqə keçir. Bir çox siyasi, hərbi məsələlər elə zaten bu bunun qarşısını almaq üçün, almağa yönəlir. Ancaq faktiki olaraq elə pandemiyayla çox şübhə ilə yanaşılırdı ki, dünyanın qlobalizasiyasının xüsusən şərqə, dünya iqtisadiyyatının güzünü şərqə keçməsinin qarşısını almaqda ölkələri daha çox regionlaşdırmağa, regional münasibətləri inkişaf etdirmək və öz daxilində istehsalı qurmağa maraqlarını artırmaqdır. Yəni globallaşma, antiqlobal bir belə deyək, hərəkətin bir elementi kimi baxılırdı. Şanxay Əməkdaşlıq Təşkilatı da Azərbaycanın indi dialoq üzvü, bunun müşahidəsi üzvə keçirilməsinin Azərbaycana iqtisadi cəhətdən ancaq maraqlarına uyğundur ki, qeyd elədiyim kimi dünya iqtisadiyyatının tədricən aparıcı qüvvələri bu zonada, bu məkanda yerləşir. Buradan ciddi surətdə yükdaşımalar mövcuddur və biz çalışırıq ki, bu yükdaşımaları beynəlxalq yükdaşımaları ölkəmiz ərazinə yönəldək. Eyni zamanda yeni reallıqlara uyğun olaraq bölgədə vəziyyət dəyişib, xüsusilə 2020-ci il bilirik ki, noyabr ayının 10-unda imzalanan üç tərəfli bəyanatdan sonra, yəni 2-ci Qarabağ savaşı başa çatdıqdan sonra yeni reallıqlar yaranıb. Bu reallıqlar nöqteyi nəzərdən yanaşsaq imkanlar necə dəyişib? Burada məsələ ondan ibarətdir ki, həm elə qeyd etdiyiniz bəyanat çərçivəsində yaranan yeni reallıq, həm eyni zamanda Rusiyanın Qərblə qarşılıqlı sanksiyaları, bunlar hamısı bir çox beynəlxalq layihələri xüsusi aktuallaşdırır. İndi sual yarana bilər ki, əvvəllər niyə bu dəhlizlər yoxdur? İndi niyə ortaya çıxır? Əvvəllər ona görə bu dəhlizlər olmayıb ki, biz uzun müddət Sovet İttifaqının tərkib hissəsində olmuşuq, onların maraqlarına uyğun hərəkət eləmişik. Yəni bizim müstəqil siyasətimiz təbii olmayıb. İkincisi, infrastruktur layihələri, ciddi problemlər var bu ölkələrin belə deyək ərazisində və Azərbaycanda olub, doğrudur, əhəmiyyətli surətdə problemləri həll eləyib. Ancaq digər ölkələrində bunları həll eləməsi lazımdır. Məsəl üçün Şimal Cənub nəqliyyat dəhlizində İran hələ də Rəşdlə belə deyək Astaranı birləşdirən dəmir yol xəttini çəkib bitirməyib. Yəni bir çox məsələlər var. Eyni zamanda belə deyək Mərkəzi Asiyada da bu cür problemlər var. Yəni hal-hazırda hamı bilir ki, hamı qəbul edir ki, bu layihələr, bu ölkələrin yaxınlaşması, əlaqələrin genişlənilməsi hamının xeyrinədir. Ancaq bu təbii ki, bir zaman tələb eləyən məsələ idi. Həm də eyni zamanda ənənəvi kanallar var idi deyə iştirakçıları da bura cəlb eləmək bir qədər çətinlik yaradırdı. Ancaq indi həm də o sanksiyalar həm Azərbaycanın belə deyək Qafqazda sülh mühitinin yaratmağa cəhd etməsi, eyni zamanda bu Zəngəzur dəhlizini özü də bilirsiniz, olduqca aktual məsələdir və son proseslərin elə məğzində də o dayanır. Yəni bu nəqliyyat layihələrinin inkişaf etdirməsi həm eyni zamanda qeyd etdiyim kimi artıq Rusiyanın qərbdən şərqə özünü çöndərməsi, çevirməsi, Çinin alternativ marşrutlara ehtiyac duyması, eyni zamanda ənənəvi qırmızı dəniz vasitəsilə Süveyş kanalından keçməklə Avropaya gedən, Avropanın şimalından gedən, qərbinə gedən yüklərin yüklənmə problemi də var. Bilirsiniz, 2019-cu ildə səhvləmişsə Evergreen gəmisinin o boğazı saxlaması nə qədər problemlər ortaya çıxartdı. Nə qədər zəruri alternativlərin olmasının zəruriyyətini ortaya çıxdı. Yəni bütün bu məsələlər həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, həm belə deyək də ölkələrin bir-birinə qarşı apardığı siyasət hazırki dönəmdə bizim Şanxay Əməkdaşlıq Təşkilatında aktiv rol olmağımızı tələb edir. Yəni burada heç bir bizi narahat edəcək məsələ yoxdur. Yoxdur, çünki burada həm Azərbaycanın marağı var, həm də dediyimiz kimi təşkilatın özünün marağı var ki, qarşılıqlı maraqlardan söhbət gedir. Az əvvəl qeyd etdik, bəzi qərb dairələri bu regional təşkilatın fəaliyyətindən, möhkəmlənməsindən, coğrafiyasının genişlənməsindən, güclənməsindən bir sözlə narahatdır. Gələcək perspektivdə belə bir risk bu təşkilatın hansısa bir hərbi gücə çevrilmə təhlükəsi mümkün görünürmü? Çünki hazırda yanaşma həm də Şanxay Əməkdaşlıq Təşkilatına bu cürdür. Necə dəyərləndirirsiniz gələcək perspektivdə? Yəni hansı vəziyyətdə belə bir risk yarana bilər? Yoxsa ümumiyyətlə hazırda mümkünsüz görünür, təşkilatın belə bir hazırda strategiyası yoxdur? Ətəxan, Azərbaycanın sərhədləri daxilində əməkdaşlıq etdiyi
bir çox uğurlu platformalar var. Az öncə mən qeyd etdim ki, Şanxay Əməkdaşlıq Təşkilatı bunların içərisində ən unikalıdır. Nəyə görə? Ona görə ki, Şanxay Əməkdaşlıq Təşkilatı əməkdaşlıq istiqamətlərinin çoxluğuna görə digər platformalardan seçilir. Bəli, burada həm iqtisadi əməkdaşlıq, həm təhlükəsizlik məsələləri, terrorizmə, separatizmə qarşı mübarizə, humanitar sahədə əməkdaşlıq və s. istiqamətlər prioritet kimi müəyyənləşdirilibdir. Bu baxımdan təbii ki, əgər Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələr və yaxud da ki, diyaloq tərəfdaşı olan ölkələr, müşahidəçi statusunda olan ölkələr təhlükəsizlik məsələlərində öz fəaliyyətlərini koordinasiya etmək haqqında həmişə düşünürlər və bu normaldır. Ona yəni, bu dərhal ki, həmin təşkilatın hərbi bloka çevrilməsi anlamına gəlməməlidir. Hesab edirəm ki, xeyr. Yəni, Şanxay Əməkdaşlıq Təşkilatının birbaşa hərbi təyinatlı bir bloka çevrilməsi düşüncələri mövcud deyil. Təbii ki, o sahədə də Şanxay Əməkdaşlıq Təşkilatı üzvlərinin əməkdaşlığını əngəlləyən hər hansı bir amil yoxdur. Nə praktiki baxımdan, nə də hüquqi baxımdan. Çünki məhz o platformada həm də təhlükəsizlik, terrorizmə qarşı mübarizə məsələlərdə müzakirə olunur. Belə olan halda, əgər ölkələr arasında səmərəli diyaloq mümkündürsə, mövcuddursa, onda o ölkələr eyni zamanda bir-birlərinə qarşılıqlı dəstək də verəcəklər. Nəzərə almaq lazımdır ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrdən bəziləri həm də hərbi blokda birləşirlər. Məsələn, tutaq ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olan ölkələr həm də Şanxay Əməkdaşlıq Təşkilatının tam hüquqlu üzvləridir. Bu baxımdan o ölkələr arasında, bəziləri arasında onsuz da hərbi sahədə əməkdaşlıq mövcuddur. Ayrı-ayrılıqda, yəni iki tərəfli münasibətlər və əməkdaşlıq kontekstində də dövlətlər arasında hərbi əməkdaşlıq mövcuddur. Məsələn, Çin ilə Rusiya arasında kifayət qədər inkişaf etmiş hərbi əməkdaşlıq mövcuddur. Eyni zamanda digər ölkələr arasında, eyni zamanda bizim üçün ən önəmlisi Türkiyə ilə Rusiya arasında bu istiqamətdə əməkdaşlıq mövcuddur və inkişaf etməkdədir. Bu baxımdan sualınıza cavab... Türkiyə ilə Pakistan arasında çox yaxşı münasibətlər. Bəli, o da ayrıca bir trenddir. Hazırda inkişafa meyilli olan və hər iki tərəfin maraqlarına cavab verən bir istiqamətdir. Belə olan təqdirdə təbii ki, Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində eyni zamanda hərbi əməkdaşlıq da prioritet təşkil edə bilər və nəzərə almaq lazımdır. Az öncə qeyd etdik biz bunu. Artıq aşkar cəbhələşmə mövcuddur. Yəni ki, Amerika Birləşmiş Ştatlarının rəhbərliyi altında qərb cəbhəsi ilə bütövlükdə Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan və Avrasiya coğrafiyasında geosiyasi və geoiqtisadi üstünlüyə malik olan ölkələr arasında ciddi bir həm siyasi, həm iqtisadi, həm də dolayısıyla hərbi qarşı durma mövcuddur. Bu baxımdan indiki şərtlər daxilində qeyd etdiyiniz məsələ istisna deyil. Tövbə əmin, sizin baxışınız necədir? Ümumiyyətlə, Şanxay Əməkdaşlıq Təşkilatı bir hərbi blok kimi öz gücünü formalaşdıra bilərmi? Və qərbdən gələn qıcıq daha çox buna hesablanıb, yoxsa orada tam fərqli məqamlar var? Mən sizin diqqətinizi bir qədər arxa tarixə döndürmək istəyirəm. 1820-ci illərdə Çinin ümumdaxili məhsulu, Avropa ümumdaxili məhsulu iki dəfə üstələyirdi. Və 1826-cı ildə birdən-birə Çinin daxilində opium, yəni tiryək müharibələri başladı. Bunu bilirsiniz. Məqsəd nə idi? O müharibələri kim qıcıqlandırdı? Böyük Britaniya. Çünki Çinin inkişafını dayandırmaq lazım idi. Onun məhsulunu qarşısına almaq lazım idi. Və Avropa bazarlarının üzünü bağlayırdılar Çin məhsulları üçün. Özə bilsin necə? Amansız formalardır. Yəni, qeyri-qanuni gedişlərlə, yəni yalançı standartlarla. Dünya dəyişilməyir. İndi biz bugündən danışırıq, yaxın gələcəkdən danışırıq. Onlar 30-50 ilin perspektivini artıq cızırlar indi. Söhbət nədən gedir? İqtisadi zəmində insanlar, xalqlar, toplumlar bir-birləri ilə yaxınlaşanda onlar özünə məxsus strateji tərəfdaşlığın açarını tapmış olurlar. Yəni, iqtisadi yaxınlaşma o ilkin mərhələdir. Və burada bir konfigurasiya var ki, üç dəyərdən ibarət bir konfigurasiyadır. Diyalog, etimad və inkişaf. Əgər bu üçlü konseptlər
bir-birini tamamlayırsa və salam. Strateji tərəfdaşlığın qapısı açılır. Amma həmin konseptlərə təhdid yaranarsa? Yox. Yəni bu artıq aktorların, iştirakçıların özlərinin məramından bu klassik formuldur. Bəli, klassik formuldur. Klassik formuldur. Və burada biz məsəl üçün Özbəkistanla Azərbaycan arasında bu çətin bir məsələdirmi? Biz həm dialoqa başlamışıq, həm etimadımız var, həm də inkişaf etmək istəyirik. Ya Azərbaycanla Çin arasında, ya Türkiyə ilə məsəl üçün Pakistan arasında. Bu adi bir məsələdir ki, xalqlar, onların aparıcı qüvvələri, düşünən beyinləri fikirləşib deyirlər ki, bəli, biz hə deyirik, buna başlamaq lazımdır. Və biz görürük ki, yəni iqtisadi trendlər gücləndikcə risklər artır. Və hansı bölgələrdə onlar daha çox özünü qabarıq şəkildə ifadə edirlər. O yerlərdə ki, o xalqlar həqiqətən də, bayaq Ceyhun müəllim məsələdir, müstəqil siyasət aparırlar, öz suveren hüquqlarını reallaşdırırlar və mənfəət əldə edirlər. Və təbii ki, bizim indekslərimiz indi bir çox ölkələr, tək Ermənistandan söhbət gedmir, bir çox ölkələr qorxudur. Onları haradasa ehtiyatlı aparmağa sövgür ki, biz Azərbaycanla neyiniyək? Necə rəqabət? Bəli, ona görə bax, bu Şanxay Əməkdaşlıq Təşkilatının tərkibində həqiqətən də elə bir situasiya yarana bilər ki, əlbəttə onun hərbi segmenti güclənə bilər. Bilirsiniz niyə? Çünki istər-istəməz, biz bilirik ki, Amerika Birləşmiş Ştatlarının, kollektiv qərbin Çinlə bağlı özünün yanaşması var və orada uğurları qaldırırlar ayaq üstə, başqa nə bilim, dini qrupları ayağa qaldırırlar, sonra ideoloji zəmində orada qarşı durma meyillərini gücləndirirlər. Yəni, əgər bu proseslər belə davam etsə və Çin görsə ki, həqiqətən də onun daxilindəki proseslərə müdaxilələr artıq o kritik həddi aşır, Mən elə düşünürəm ki, yəni orada həm də Çin özü bu prosesin driveri kimi çıxış eləyə bilər. Çünki həqiqətən də Çin çox böyük hərbi hazırlıqları aparır. Bilirsiniz ki, 10 ya 12 deyəsən aviya daşıyan iri həcmli gəmilər tikirlər onlar. Artıq 3-ü hazırdır. Və onlar Amerikanın öz yolu ilə gedirlər. Və təbii, əgər siz bütün dünyaya, qalan dünyaya hər hansı bir çağırışı atırsınızsa, Bu, əvvəl-axır onsuz da cavabını görəcəksiniz. Bəli, və ona görə də biz elə öz bölgəmizdə də görürük. Nə dərəcədə, məsəl üçün, Ermənistan, o ac-yalavac millətini dolandıra bilmir, amma bir ucdan onu silahlandırırlar. Burada tək Rusiya deyil, uzağa biz niyə gedirik? Qarabağda, işxal dövründə, yer altında tikilmiş bunkerlərin bütün təcizat, texnik təcizat Fransa vermişdi, Fransa şirkətləri vermişdi. Onlar ora xeyli miqdarda pullar, vəsaitlər xərcləmişdilər. Nəyə görə? Bizə qarşı. Çünki onlar bilirdilər ki, Ermənistan onların çərçivəsindən kənara çıxmayacaq və bugün də çıxmır. Və onu yalandan, süni sürətlə, demokratiyanın beşiyi kimi təqdim eləyənlər özləri gözəl bilirlər ki, onlar ağ yalan danışırlar. Və burada Azərbaycanın siz qarşısını ala bilməyəcəksiniz. Çünki biz həqiqətən də dünya nizamını idarə edən fundamental prinsiplərdən kənara çıxmırıq. Və bizim qayəmiz odur ki, özümüzdə inkişaf edirik, sizə təqdim edirik. Sizin yolunuz sülh yoludur, amma siz bunu istəmirsiniz. Niyə istəmirsiniz? Bayaqları mən, Ceyhun mənim danışanda bir dənə məqam gəldi mənim fikrimə ki, yaxşı, tam qərb və Ermənistanı dəstəkləyən qüvvələr onun bu qidalarını dayandırdılar. Erməni cəmiyyəti, erməni intellektual zümrəsi, kəsimi, onlar Azərbaycanla barışığa getməyə hazırdırlar mı, yoxsa yox? Düşüncə, təfəkkür Fraqda götürüblər və deyirlər ki, siz oranı qarışdırmalısınız. Sizin məqsədiniz ancaq Azərbaycan və Türkiyənin ətrafında gərginli ocaqları yaratmaqdır, sonra münaqişəli vəziyyəti gücləndirməkdir. Amma indi Fransadır, Amerikadır, Kanadadır, o birisilər olsunlar. Onların o mürtəci qüvvələri, əgər Ermənistana o təxribatçı dəstəklərini dayandırsalar, erməni xalqının ya erməni cəmiyyətinin özünün düşüncəsi çatacaqmı ki, o o yoldan dönsün, o dağıdıcı ideologiyadan imtina etsin və Azərbaycan Türkiyə ilə barışığa geçsin. Normal barışığa geçsin. Bu məsələ burasında. Ancaq onlar qoymurlar ki, bu ölkə, bu xalq, onun aparıcı siyasi qüvvələri müstəqil siyasət seçsinlər. Çünki Ermənistan İrəvandan idarə olunmur. Bu artıq iki ölkəyə dörd fəlsəfəsi kimi bir şeydir. Yenə yeni qoşulan tamaşaçılarımızın diqqətinə çatdırırıq. Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısı keçirilir. Təşkilata üzv dövlətlərin başçılarının hal-hazırda çıxışlarını biz kadrlardan izləyirik. Azərbaycan Prezidenti də 9 dialoq tərəfdaş ölkələrdən biri kimi samitdə fəxri qonaq kimi istifadə edir. Yaxın, daha doğrusu iştirak edir. Yaxın dəqiqələrdə dövlət başçısının çıxışını canlı şəkildə Azərbaycan televiziyasının tamaşaçılarına təqdim edəcəyik. Və biz qeyd etdik, bu təşkilatın siyasi, iqtisadi və hərbi potensialını dəyərləndirdik. Ermənistanın bilirik ki, müəyyən
gözləntilər var idi ki, bu təşkilatın samiti əvvəlcədən planlaşdırıldığı üçün bu təşkilatda ola bilsin ki, Azərbaycana qarşı müəyyən təzyiqlər olacaq. Az əvvəl dediyimiz kimi okeanın o tayından gələn və yaxud da Avropanın bəzi ölkələrindən gələn dəstəklər onlarda müəyyən bir ümid yaratmışdı. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində. Amma bu baş vermədi. Elə əslində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının da mövqeyi məsələ ilə bağlı aydın idi. Onlar da bəyan etdilər. Burada hər hansı ərazi bütövlüyünün pozulmasından söhbət getmir. Azərbaycanın heç bir ölkənin ərazisinə işğalından və yaxud da ki, hücumundan söhbət getmir. Bu nöqtəyə nəzərdən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında üzv ölkələrin Azərbaycana münasibəti, Azərbaycanın bu təşkilatda nüfuzu, baxmayaraq ki, üzv deyil və Ermənistanın artıq təşkilatla bağlı münasibətlərinin gələcək taleyi necə olacaq? Bəli, yəni çünki burada yeri gəlmişkən artıq İrəvanda mesajlar səslənir. Ermənistan KTMT-dən çıxmalıdır, üzünü NATO-ya tərəf yönləndirməlidir. Bax, belə bir mesajlar da səslənməkdədir. Bəli, məhz bu təxribatların və Ermənistanın daxilindəki mitinqlərində əsas hədəfi və məqsədi Ermənistanın Rusiya ilə əlaqələrinin kəsilməsi və birbaşa kollektiv qərbə üst tutması. Yəni, bugün budur. Bilirsiniz, indi biz bu prosesləri təhlil edəndə çox maraqlı bir məqama toxunduruz. Baxın, Ermənistan da o təşkilatın üzvüdür və Ermənistan son bu təxribatları Azərbaycan-Ermənistan sərhədində məqsədli törətdi. Necə ki, 2020-ci ilin yılında Tovuz hadisələri vaxt etmişdir. Yəni, Qarabağda bu olmadı. Onun imkanı vardı ki, orada da etsin. Amma bunu məqsədli etdi ki, öz argumentini daha da gücləndirsin. Bu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını təxribata cəlb etsin. Qarabağda etdilər. Avqustun əvvəlində etdilər. Amma elə bir zərbə aldılar ki, artıq bildilər ki, orada heç bir şans yoxdur. Yox, sonuncudan söhbət gedir. Mən çünki bunu nəyə görə deyirəm? Mən Ermənistanın, xüsusilə Paşinyanın bəyanatlarına baxıram. Yəni, baxın, onlar buna əvvəldən hazırlaşmışdı. O dəqiqə bu qurumlara müraciət etdilər. Çünki bilirsiniz ki, əvvəl o təşkilat demişdi, bir bəyanat vermişdi ki, biz yəni yalnız həmin quruma üzv ölkələrlə bağlı məsələ olanda, münaqişə olanda müdaxilə edə bilər. Onlar əllərini gücləndirmək istəyirlər, amma bu bir reallıqdır ki, baxın, yəni Azərbaycan nə dərəcədə bunun dünyada analoqu yoxdur. Yəni, Ermənistan o təşkilatın üzvidir, Ermənistan heç kim dəstəkləmədi. Nüfuzu yoxdur. Azərbaycan təşkilatda üzvlüyü yoxdur, amma nüfuz üst səviyyədədir. Əlbəttə ki, Azərbaycan həmin dövlətlərlə elə bir siyasət, elə bir münasibət qurub ki, bu asan bir məsələ deyil. Düzdür, bu Azərbaycan haqq işidir, beynəlxalq hüquq bizim tərəfimizdədir, amma burada münasibətlər rol oynayır. Və bütün bunlara baxmayaraq, Ermənistan çox ümidlidir, çox çalışırdı ki, nəyəsə nail olacaq, amma buna nail ola bilmədi. Mən indi baxıram neçə gündə onların mediasına. Ceyhun Məlim, mən bir bazısından mübahisə edərdim bu məqamda. Buyurun. Olar mı? Buyurun. Mənə elə gəlir ki, Ermənistan bilirdi və Ermənistanın havadarları da bilirdilər ki, orada rədd cavabı gələcək. Əksinə bunu bilərəkdən elədilər ki, Ermənistan artıq hərəkətə keçsin və KTMT-dən bir dəfəlik uzaqlaşsın. Çünki məqsəd buydu mən bilən. Bu Ermənistanın planı deyil. Mən bilirəm ki, ehtimal yəni o ehtimal da istisna olunur. Yəni bu layihəsi idi. Bəli, bəli. Yəni bu bir mənalı. Biz biraz bundan əvvəl buna toxunduq. Yəni baxın, Filip Riker gəldi Ermənistan. Bölgəyə səfər edir. Bölgədə. Necə olur ki, orada olarkən bu proseslər başladı və hadisələr başladı. Yəni burada və Ermənistan da əvvəldən buna çox diplomatik formada müxtəlif sənədlər hazırlamışdı, ayrı-ayrı qurumlara bu istiqamətdə adımlar atırdı. Biz burada yəni nəyi müzakirə edirik? Lap həvvəlki dövrü, lap bugünkü dövrdə söhbət ondan gedir ki, yəni kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Ermənistana dəstəyinin də qarşısına ola biləcək biz əvvəldən aldıq. Yəni bu Azərbaycanın yəni fərdi müstəvidə qurduğu münasibətlər sayəsində. İndi bilirsiniz, bəzən üzürəm, Ceyhun müəllim, neçə vaxtdır, neçə dövrdür Ermənistanda anti-Rusiya kampaniyası gedir? Özdə çox geniş bir miqyasda. Sizin yadınıza gəlir, neçə vaxtdır? Əlbəttə gedir. İndi baxın, Azərbaycanın uğuru nədə oldu? Mən istəyirəm bu məsələyə açıq toxunan. Bəzən Azərbaycanda belə düşünülməmiş çağırışlar olur ki, biz Rusiya ilə qarşı durmaya getməliyik, biz Rusiyaya qarşı sərt fikirlər bildirməliyik. Yəni, bu regionun dövlətidir, güclü dövlətidir və Azərbaycan prezidenti düzgün bir siyasət həyata keçirdi. Yəni, bugün biz əgər yanlış siyasət həyata keçirdiyseydi, bu proseslər bizim əleyhimizə də yönələ bilərdi. Yəni, biz bunu elə bir formada həyata keçirdik. Baxın, biz həm Rusiyanın vasitəçiliyindən
bir məsafə qət etmək istəyirik. Həm Avropa İttifaqı ilə istəyirik. Mən biraz əvvələ gedəcəm. Biz istəyirdik ki, Amerika da bu prosesə töhfə versin. Amma Amerika bunu istəmədi. Yəni, Azərbaycan, baxın, əvvəlki yazışmalara, bizim diplomatik müstəvidə danışıqlarımıza, yəni 30 il vaxt getdi. Nə oldu? Mənim, üzr istəyirəm. Bakıda birisi Qars dəmir yolu layihəsi meydana çıxanda Amerikanın istəyi nə idi? Ki Ermənistanda o layihəyə onlar qaçsınlar. Açıq aydın cənab prezident qeyd etdi bunu. Yəni, yəni Amerikanın əvvəldən planı o idi ki, Ermənistan mənim himayəmdə olacaq. Sadəcə Ermənistan gərək bir texniki bir manevr etsin. KTMT-dən uzaqlaşsın. Yəni Ermənistanın mətbuatı isə neçə vaxtı bar-bar bağırır ki, biz bu təşkilatdan çıxmalıyıq. Yəni, mən sizə ictimai fikir hazırlanıb. İctimai fikir hazırlanıb, bilirsiniz, indi biz dərindən proseslərə baxanda bizim Ermənistanın hansı münasibətin olmasından asılı olmayaraq, Rusiyada, İranda, bu bölgədə olub-olacaq. Dərindən fikirləşəndə mən hesab edirəm ki, bu, Ermənistan siyasətçilərinin növbəti aventurasıdır. Bu, onların növbəti səhvidir. Yəni, əslində, iflasıdır. Və bizim də marağımıza xidmət edir. Qoy çıxsınlar, geçsinlər, yönəlsinlər ora, nəticəni onlar da görəcəklər. Biz öz işimizi davamlı olaraq aparırıq. Təbii. Yaşıq mənim, sizin də fikirlərinizi almaq istəyərdik məsələyə bağlı. Ermənistan aydın nümayiş etdirir ki, müstəqil qərar vermək və addım atmaq iqtidarında deyil. Təbii ki, biz dəfələrlə qeyd etmişik, Ermənistanın davranışları da aydın nümayiş etdirir ki, bu bir layihə dövlətdir. Regionda ona görə gerçəkləşdirilibdir ki, gərginlik yaratsın, münaqişələrə səbəb olsun. Təkcə Azərbaycana qarşı deyil, bütün region ölkələrinə qarşı Ermənistanın hər zaman təxribatları ola bilər. Müxtəlif xarakterli təxribatları ola bilər. Çünki kənardan idarə olunur. Ayrıca olaraq, hazırda regionda yeni geosiyasi konfigurasiya fonunda hesab edirəm ki, Ermənistanın bir alət kimi istifadə olunması limiti də tükənib. Düzdür, bunu Ermənistanı alət rolunda görən subyektlər tam dərk etmirlər, bəlkə də dərk edirlər, qəbul etmək istəmirlər. Siz limitin tükənməyini yeni reallıqla əlaqələndirirsiniz, yoxsa? Bəli, Azərbaycanın söhbət Cənubi Qafqaz regionundan gedirsə, Azərbaycanın yaratmış olduğu yeni geosiyasi reallıqları mən nəzərdə tuturam. Nəzər almaq lazımdır ki, az öncə mən səsləndirdim, münaqişənin mövcudluğu bəlli qüvvələrə adlarını çəkməkdən də çəkinməməliyik. Amerika Birləşmiş Ştatlarına və Fransaya imkan verirdilər ki, Cənubi Qafqaz regionunda çox da sağlam olmayan maraqlarını təmin etsinlər. Ona görə də münaqişə süni şəkildə həm də sağlamlıdır. Aktiv sağlamlıdır. Bəli. Baxın, BMT yaxşı xatırlayırıq. Liviya ilə bağlı BMT Təhlükəsizlik Şurası qərar qəbul edir, qətnamə qəbul edir. Bir neçə saatdan sonra NATO təyyarələri qətnamənin icra olunması üçün artıq hərəkətə keçir. Amma 93-cü ildə Ermənistanın Azərbaycan ərazilərini aktiv işğal etdiyi dövrdə BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmək məcburiyyətində qaldı. Çünki həqiqətən də onun dövlətlər arası münasibətləri dinç vasitələrlə tənzimləmə imici ciddi zərbə altında qalacaqdı. Amma bu qətnamələr yerinə yetirilmədi. Orada da dominant ölkələr kimdir? Əsasən, Amerika Birləşmiş Ştatları, Fransa. Bu baxımdan da mən hesab edirəm ki, Ermənistan artıq yeganə yola malikdir. Əgər sağlam məntiqdən çıxış etsələr, dövlət kimi mövcud olacaqlar. Yoxsa hesab edirəm ki, onların bütövlükdə dövlətçiliyi ciddi sual altında qalacaq. Mövcud reallıqlara və şərtlərə uyğun əməkdaşlığa qoşulmaq və sülh prosesində mane olmamaq. Şanxay Əməkdaşlıq Təşkilatının samiti hazırda işini davam etdirir və bu təşkilatın sədri hal-hazırda Özbəkistanda bilirik ki, elə samitdə Səmərqənddə keçirilir. Tofiq mənim istərdim, bir fərqli istiqamətə yönələk. Şanxay Əməkdaşlıq Təşkilatına ev sahibi olan dövlətlərin Azərbaycana münasibəti, xüsusilə Özbəkistanın.
Biz fotolardan izledik, görüntülerden izledik. Dövlət başçısından münasibət, fəxri qonaq qismində keçirilən summit çərçivəsində keçirilən rəsmi və qeyri-rəsmi görüşlər. Bu nöqteyi nəzərdən Azərbaycan-Özbəkistan münasibətlərini necə dəyərləndirmək olar və bu isti münasibətlər Azərbaycanın təşkilatdakı nüfuzuna hansı formada təsir göstərir? Yoxsa burada ev sahibinin heç bir rolu yoxdur, sadəcə gedən proseslər, ümumiyyətlə təşkilat üzvlərinin, tutaq ki, müşahidəçi statusu qazanmaq istəyən ölkələrə münasibəti əsas götürülür. Necədir sizin məsələyə baxışınız? Çox sağ olun bu suala görə. Bilirsiniz, Azərbaycanı tək Azərbaycan Respublikası kimin qarşılamırlar, həm də qoşulmama hərəkatının uğurlu sədri kimin qarşılayırlar. Özbəkistana gəldikdə təbii ki, bizim çox dərin, qarşılıqlı ehtiram və inam əsasında qurulmuş münasibətlərimiz var. Bəli, tamaşaçılara bir daha xatırladırıq. Bir neçə ay bundan əvvəl Prezident İlham Əliyevin elə qardaş Özbəkistan Respublikasına dövlət səfəri başladı. Bəli. Və 20-ci ilin payız hərbi kampaniyasında 44 gün ərzində Özbəkistan bizi bir mənalı dəstəklədi. Bu ermənilərə bəlli həqiqətdir. Və biz həqiqətən də bir çox tellərlə bir-birimizə bağlıyıq. Tarixi tellər var burada, dini tellər var, sivilizasiya telləri var, iqtisadi imkanlarımız var bizim ki, biz həqiqətən də çalışırıq indi həm birgə müəssisələrimizi yarada, sonra dövlət şirkətlərinin deməli böyük proqramları var ki, həmahəng olaraq çalışmalıdırlar. Və nəhayət bizim əlaqələrimiz, yerüstü əlaqələrimiz, bu orta dəhliz deyilən bir kommunikasiyanın işlənməsi. Mən elə başa düşürəm ki, burada Azərbaycan və Özbəkistan çox vacib bəndlərdir burada. İki dövlət olaraq vacib bəndlər olur. Dəyər zəncirinin həlqəsi. Niyə? Çünki həm Azərbaycan artan iqtisadiyyatdır, həm Özbəkistan artan iqtisadiyyatdır. Bilirsiniz ki, Özbəkistanın böyük əhalisi var, 35 milyona yaxındır. Digərən çox həqiqətən də dövlətli bir məmləkətdir, yəni faydalı qazıntılar və s. və iqtisadi sənaye potensialı çox güclüdür. Yəni Mərkəzi Asiyanın əsas lokomotivlərindən biri güclüdür. Ona görə bax bu iki vacib oyunçunun bir yerdə əl-ələ verib fəaliyyət göstərməsi Şanxay Əməkdaşlıq Təşkilatının özü üçün böyük bir imtiyazdır. Və onlar gözəl bilirlər ki, Azərbaycan kimdir, Özbəkistan kimdir. Və Özbəkistanın da burada sədirliyi təsadüfi deyil. Operativ məlumatlar gəlir. Tövbə müdür, sizin fikirlərinizi davam etdirəcəksiniz. Dediyimiz kimi, xəbər verdiyimiz kimi summit işini davam etdirir. Şanxay Əməkdaş Təşkilatının summiti. Azərbaycan Prezidenti summitdə iştirak edir. Bir neçə dəqiqədən sonra, təxminən bir dəqiqədən sonra dövlət başçısının çıxışını canlı şəkildə Azərbaycan televiziyası vasitəsilə izləyə biləcəksiniz. Təbii ki, ona görə də bizi izləməyə davam edin. Buyurun, tövbə. Bəli, ona görə hər bir təşkilat, beynəlxalq qurum, o çalışır ki, onun üzvləri hamısı birinci bir-birləri ilə yaxşı münasibətlərdə olsunlar, ehtimad sistemini gücləndirsinlər və birgə fəaliyyətlərinin də mənfəəti gözə çarpacaq dərəcədə görünsün. O baxımdan əlbəttə ki, Azərbaycan çox arzu olunan subyektdir Şanxay Əməkdaşlıq Təşkilatı üçün. İnandırım sizi ki, indi biz hər müşahidəçi qismində isə ya. Yəni bizim hələ müşahidəçi qisminə iddiamız var, hələ ki, tərəfdaş, ziyalı tərəfdaş. Amma mən isə deyim ki, Azərbaycan əgər müraciət etsə ki, biz ora üzv olmaq istəyirik, tam hüquqlu. Etiraz olmayacaq. İnandırım sizi ki, o çox bir qısa məsafə tutacaq. Yəni bizim üzvlüyümüz çox asan bir şəkildə o gerçəkləşəcək. Niyə? Çünki həm bizi iqtisadi cəhətdən tanıyırlar, həm siyasi cəhətdən bizi yaxşı tanıyırlar. Etimad var. Və bilirlər ki, bizim apardığımız siyasət, bizim dünya birliyinə təqdim etdiyimiz kontent o son dərəcə konstruktiv kontentdir. Həm quruculuqla bağlıdır, həm sivilizasiyaların yaxınlaşması ilə bağlıdır. Həm dəhlizlərin istifadəsi ilə bağlı. Baxın, Azərbaycan 3500 kilometrlik dəhliz yaradıb. Xəzərin sahilindən Adriatik dənizə qədər. Yəni, bu bizim prezidentimizin, İlham Əliyevin töhfəsidir dünya birliyinə. Niyə İtaliya ilə bizim indi belə gözəl münasibətlərimiz var? Və heç vaxt İtaliya, baxmayaraq ki, Ermənistan orada geniş miqyaslı, anti-Azərbaycan kampaniyasını uzun illər boyu aparırdı. Heç vaxt ədalət prinsipini pozmuyor. Bəli, onlar bizimlə çox faydalı əlaqələrə qatılıblar və digər tərəfdən də bizi həddən artıq yüksək səviyyədə qarşılayırlar. Və yadınıza gəlirsə, 18-ci ildə Sergio Mattarella Bakıya gəldi, İtaliya prezidenti. Prezident dövlət səfəri idi. Bəli, dövlət səfəri, bizim prezidentimizin bu yaxınlarda işçi səfəri olduğu. Yəni, biz göstəririk ki, biz hər hansı bir ölkə ilə münasibət qururuqsa, bizim ancaq burada bir qayəmiz var, o da ki, qarşılıqlı fayda üzə çıxsın. Və ona görə də mən deyərdim ki, Əməkdaşlıq Təşkilatının özündə də Azərbaycana böyük simpatiya var və Azərbaycanla bağlı böyük gözləntilər var. Tək bizim gözləntilərimiz yoxdur burada, həm də Şanxay Əməkdaşlıq Təşkilatının Azərbaycanla bağlı bəli, böyük planları var və ayrı-ayrılığa götürsək, orada üzv dövlətlərin hamısı, hətta Hindistan özü də onlar Azərbaycana hədiyə edəcəklər. Çünki bilirlər ki, Azərbaycan
hər hansı bir təşkilata təmsil olunursa, orada böyük faydalıq əmsalını nümayiş etdirir, onu ərsiyə gətirə bilir. Və əlbəttə ki, sağlam, sonra məhsuldar əməkdaşlıqdan kimin ciyər, kim ondan qaçar? Bir dənə belə bir məmləkət varsa da, məmləkət cığaz, o da Ermənistandır. Ona görə bu baxımdan mən hesab edirəm ki, oradakı danışıqlar çox vacib əhəmiyyət kəsb eləyir. Və təbii ki, burada mən hətta deyərdim ki, bölgəmizdəki bu gərgin vəziyyət orada Prezident İlham Əliyevin apardığı danışıqlarda o arxa planda olacaq. Çünki hamı bilir nə baş verir. Bəli, artıq dəstək ifadə olunub, geri gəlmiş. Hamı bilir, ona görə də indi diqqət mərkəzində, fokus altında olan orada iqtisadi komponentdir, iqtisadi elementlərdir. Onlarla bağlı Azərbaycanın özünün yanaşması var, biz bilirik. İstəyir bu xam emalıdır, istəyir enerji daşıyıcılarının demək nəqlidir, istəyir yeni texnoloji belə deyək, sistemlərin istehsalı və s. Bunlara bizim böyük meylimiz var, bunlara böyük hazırlığımız var. Allah'a şükür bizim artıq insan kapitalımız da inkişafdadır. Ona görə həm Özbəkistanla biz birgə, həm Qazaxıstanla, bu yaxınlarda Qazaxıstan prezidentinin səfəri oldu Bakıya, Qasım Zomar Tokayevin. O baxımdan istənilən halda bizimlə bağlı heç bir negativ fonu yoxdur və ya həyəcan doğura biləcək bir amil yoxdur. Bütün məqamlar hamısı bir qayda olaraq pozitivdir, ümid vericidir və məhsuldarlığa xidmət eləyəndir. O baxımdan mən elə bilirəm ki, istər ayrı-ayrılıqda, istər kollektiv sürətdə Azərbaycan ora harmonik şəkildə oturuşur. Bəzi platformalarda 9 diyaloq tərəfdaşından biri kimi həm Azərbaycan, həm Ermənistanın adını çəkir və eyni statusda təqdim etməyə çalışır. Amma Ermənistanın son davranışı, hazır ki, samitə gəlməməsi, onun gələcəkdə müşahidəçi statusunu, tutaq ki, təşəbbüs irəli sürməsi şansına nə dərəcə təsir göstərir, Şad Məlim? Mən üzrəm, üzrəm. Mənə gəlir ki, Ermənistanı sadəcə qoymadılar orada iştirak etməyə. Onu orada o məsələdən yayındırdılar. Yəni, təşkilat özü də maraq göstərmədi, yoxsa əksinə? Biz istətərdik, yəni əlbəttə ki... Təşkilatın marağındaydım, Ermənistan ora gəlsin. Təşkilatçıların əlbəttə ki, bu diqqətində oldu. Bilirsiniz niyə? Çünki səbəb var. Səbəb nədən ibarətdir? Səbəb qondarma səbəbdir ki, bizdə ölkə daxilində vəziyyət gərgindir, xaotikdir və s. Amma mənə elə gəlir ki, rəsmi sürətdə Nikol Paşinyanı o işdən yayındırırlar ki, sən orada getməli deyilsən. Çünki o məsələdə qərbin özünün yanaşması var. Üzr istəyirəm, Öyrşad müəllimizdən çox üzr istəyirəm. Hesab edirəm ki, artıq Ermənistanın davranışı ilə bağlı Çin özünün rəsmi mövqeyini bildirmiş oldu. Bəli, təxribat bir mənalı şəkildə qınandı, hissləndi. Ondan başqa, Ermənistanın Səmərqənd samitinə qatılmaması Çin rəsmiləri tərəfindən mənfi və təəssüf hissi ilə qiymətləndirildi. Yəni, İravanın gətirdiyi səbəb qəbul olunmayıb. Gələcək münasibətlər artıq hesab edirəm ki, indidən özünü göstərməkdədir. Məsələnin başqa tərəfi ondan ibarətdir ki, Ermənistan gələcəkdə Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində əməkdaşlığa nə təklif edə bilər? Təbii ki, Ermənistanın təklif edəcəyi bir şey yoxdur. Yəni, Ermənistanın nə hərəkətdə olan iqtisadi sistemi mövcud deyil. Yəni, hərəkətdə olan ona görə ki, deyirəm ki, hər hansı bir istiqamət üzrə hansısa bir iqtisadi inkişaf impulsları görünməməkdədir. Məsələnin digər tərəfi isə ondan ibarətdir ki, Ermənistanın dünya səviyyəsində siyasi imici, obrazı da mənfi elementlərlə zəngindir. Bəli, Elşad müəllim, biz canlı kadrları izləyirik. Demək, hal-hazırda çıxışlar davam edir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın da tədbirdə çıxışı hal-hazırda izləyirik. Mən bu kontekstdə istərdim Azərbaycan-Türkiyə əməkdaşlığının birliyinin bu bölgədə bütövlükdə təhlükəsliyə töhfəsini dəyərləndirək ki, Azərbaycan-Türkiyə birliyi regionun təhlükəsliyinə hansı formada təsir göstərək ki, artıq post-münaqişə dövründə. İstərdim fikirlərinizi bu istiqamətdə davam etdirəsiniz və mən təbii ki, digər qonaqlarımızın da bununla bağlı fikirlərini öyrənəcəyim. Şübhə yoxdur ki, Azərbaycanla Türkiyə arasında bütün istiqamətlərdə inkişaf özünün effektivliyi ilə seçildiyi kimi hərbi və təhlükəsizlik sahələrində də hesab edirəm ki, uğurlu əməkdaşlıq sistemini qurmaq mümkün olmuşdur. Nəzərə almaq lazımdır ki, 44 günlük vətən müharibəsindən sonra Azərbaycan növbəti dəfə nümayiş etdirdi ki, Cənubi Qafqazın təhlükəsizlik məsuliyyətini məhz öz üzərinə götürüb. Ona qədər də baxmayaraq ki, Ermənistan kənardan dəstək alaraq Azərbaycan torpaqlarını işğal altında saxlayırdı, və qərb dairələri də onun bu işğalçılıq siyasətinə legallıq elementləri qatmağa hər zaman cəhd edirdilər. Amma yenə də Azərbaycanın mövqeyi, misiyası aydın nümayiş etdirirdi ki, məhz regionda
təhlükəsizliyin əsas lokomotivi rolunda ölkəmiz çıxış etməkdədir. Bunu hansı formada edirdi? İqtisadi əməkdaşlıq platformaları təqdim etməklə çox mühüm strateji layihələri, həm nəqliyyat layihələrini, həm enerji layihələrini gerçəkləşdirilməklə, bu istiqamətdə təşəbbüskar rolunda çıxış etməklə, əsas iştirakçı rolunda çıxış etməklə bunu nümayiş etdirirdi. Hazırki şərtlər daxilində təbii ki, Azərbaycanla Türkiyə münasibətlərinin xarakteri elə həm də birbaşa Cənubi Qafqaz regionunda hesab edirəm ki, təhlükəsizliyin təmin olmasına hesablanıbdır. Bu kontekstdə həm də Türkiyə ilə Rusiya münasibətlərini də unutmaq olmaz. Nəzərə almaq lazımdır ki, tarixdə bəlkə heç vaxt olmadığı qədər Türkiyə ilə Rusiya arasında münasibətlərin istiqaməti, vektoru təkcə iqtisadi xarakterli deyil, ondan çox-çox artıq fərqli olaraq hərbi təhlükəsizlik sahəsində də ortaq nöqtələr mövcuddur ki, onları birləşdirirlər. Və Azərbaycan Türkiyə münasibətlərinin xarakteri, Türkiyə-Rusiya münasibətlərinin xarakteri ilə kifayət qədər uzlaşandır. Təbii ki, bütövlükdə bu elementlər regional təhlükəsizlikdə Azərbaycanın rolunu, həm də Azərbaycanla Türkiyə əməkdaşlığı kontekstində iki qardaş ölkənin təsirli rolunu təyin edir. Bəli, bir halda ki, biz regional təhlükəsizlikdən danışırıq, burada iqtisadi təhlükəsizliyi və inkişafı da mütləq şəkildə vurğulamalıyıq. Azərbaycan Türkiyə əməkdaşlığının bölgənin iqtisadi təhlükəsizliyinə təsirlərini necə qiymətləndirmək olar? Azərbaycanla Türkiyə arasında son 30 ilə əhatə edən çox ciddi iqtisadi ticari əlaqələr mövcuddur. Yəni bizim demək olar ki, belə deyək, bütün layihələrimizdə Türkiyənin maraqlarını, öz maraqlarımızla uzlaşdırmışıq. Və ümumiyyətlə, elə bir infrastruktur, elə bir əlaqələr qurulub ki, hakimiyyətlərdən asılı olmayaraq, belə deyək, zamandan asılı olmayaraq bu iki ölkənin taleyi bir istiqamətdə gedir. Yəni, həm Türkiyənin layihələri üzrün Türk dövlətlərinin inteqrasiya istiqamətində, həm Azərbaycanın bütün beynəlxalq, belə deyək, nəqliyyat infrastruktur, boru nəqliyyat xətlərinin Türkiyə üzərindən keçməsi, həm ölkələr arasında o milli mədəni qardaşlıq əlaqələrin qoyaq qırağa ciddi surətdə iqtisadi sinerjinin olması, ölkəmizin ən böyük investisiyalarının yatırdığı, yəni SOKAR şirkəti vasitəsilə bilirik ki, ən böyük investisiyalarımızı yatırdığımız birinci ölkə Türkiyədir. Yəni, ciddi surətdə bu iki ölkə arasında ticari iqtisadi əlaqələr mövcuddur, ancaq bunun potensialı da tam bitməyib. Yəni, ciddi surətdə potensial da mövcuddur. Biz elə son proseslərdə, siyasi hərbi proseslərin mərkəzində Türkiyə ilə birbaşa quru əlaqə, bizdə əslində quru əlaqələri var, yəni Bakı-Tiblisi, belə deyək, qars layihəmiz var, boru xətləri ilə Türkiyə ilə əlaqə mövcuddur. Amma bunu birbaşa belə deyək, Zəngəzur dəhlizi vasitəsilə həyata keçirmək, imkanları genişləndirmək, ticarət əlaqələrini genişləndirmək, hərəkət rahatlığını formalaşdırmaq istəyirik. Yəni, biz Türkiyə ilə həm belə deyək, növbəti 10 illiklərdə əsas iqtisadi inkişafımızın driverləri qoyanda həm qoymuşuq ki, Qarabağ, Şərqi, Zəngəzurun Azərbaycan iqtisadiyyatına reinteqrasiyası iqtisadi artımızın bir mənbəyi olacaq, qeyri-neft sektorunun inkişaf etdirilməsi ikinci mənbə olacaq. Üçüncüsü isə məhz o şərq-qərb nəqliyyat dəhlizi deyirik ki, bu da bizim inkişafımızın növbəti driveri olmalıdır və Türkiyə ilə, Avropa ilə əlaqələrini inkişaf etdirilməsi. Biz indi Şanxay Əməkdaşlıq Təşkilatından danışırıq. Bir növ Şanxay Əməkdaşlıq Təşkilatı ilə qərbi qarşı-qarşıya qoyan hərbi bloklar kimi təsəvvür eləmək istəyirik. Lakin ola bilsin, gələcəkdə bu belə ola bilər, ancaq indiki reallıq ondan ibarət deyil. Biz təsəvvür etmək Çinin bu təşkilatın əsas aparıcı qüvvəsi olan Çin həm insan potensialına görə, həm iqtisadi gücünə görə bu əhəmiyyətli belə oyunçudur, dünyanın ikinci ölkəsidir. Çinin Avropa ilə Qərblə ciddi əlaqələri mövcuddur. Çin ona görə Çindir ki, Avropa ilə Qərblə ticarət aparır. Azərbaycan ona görə indi iqtisadi cəhətdən güclüdür ki, biz Qərblə ciddi surətdə, elə Qərbi İtaliya ölkəsinin adı deyildi, Türkiyənin özü də bizdən Qərbdə yerləşir. Ciddi surətdə iqtisadi əlaqə, ticari əlaqələrimiz mövcuddur. Biz bütün indiyə qədər ən böyük uğurumuz balanslı siyasətimizdir. Ölkələrin maraqları ilə öz maraqlarımızı uzlaşdırmaqdır. Biz hal-hazırda Şanxay Əməkdaşlıq Təşkilatında iştirak etməklə onun üstünlüklərindən istifadə etməyi fikirləşirik. Ancaq eyni zamanda da yenə bizim həm bayrağımızın rəngləri bizi vadar edir, həm özümüzün balanslı siyasətimiz ki, Qərblə də münasibətləri normal səviyyədə saxlamaq. Yəni, iqtisadi cəhətdən Türkiyə ilə Azərbaycan arasında ciddi ticarət əlaqələri mövcuddur. İlk üstlükdədə Türkiyə həm ixracımızda, həm ixracımızda. Qeyri-neft ixracı da Türkiyə istiqamətində son illər sürətlə artır qeyri-neft ixracı timsalında. Yəni, ölkələr, xüsusən, belə deyək də, ticarətdə
mane olan amilləri aradan qaldırmaqla ticarətin həcmini və qarşılıqlı investisiyaların həcmini kəskin sürətdə artırmağı planlaşdırırlar. Bəli, hal-hazırda yenə də kadrlardan izlədiyimiz kimi Şanxay Əməkdaşlıq Təşkilatının samiti davam edir. Qardaş ölkənin prezidenti Rəcəb Tayyip Erdoğanın çıxışı hal-hazırda yayımlanır. Azərbaycan Prezidenti İlham Əliyev də samitdə iştirak edir. Fəxri qonaq qismində yaxın dəqiqələrdə dövlət başçımızın çıxışını canlı şəkildə Azərbaycan televiziyası vasitəsilə izləyə biləcəksiniz. Azərbaycan-Türkiyə tandemi regional təhlükəsizliyə hansı formada təsir göstərir? Biz qısa şəkildə desək, bugün Azərbaycan və Türkiyə bölgədə sabitləşdirici faktor. Yəni, bu bir mənalıdır. Biz bunu Vətən müharibəsi dövründə də gördük. Bugün regionda baş verən hadisələrdə də görürük. Bilirsiniz ki, bugün Azərbaycan, Türkiyə bütün sahələrdə çox sıx əməkdaşlıq edir. Və bizim əməkdaşlığın əsas hədəfi və məqsədi bir çox dairələrdən fərqli olaraq bölgəyə sülhün gəlməsidir. Baxın, biz Vətən müharibəsində qələbədən sonraki dövrdə əlimizi Ermənistana uzatdıq və Türkiyədə eyni qaydada bu prosesə qoşuldu. Sərhədləri açmağa hazırıq, amma Azərbaycanla məsələ həll olunmalıdır. Yəni biz əslində bizim böyük hədəflərimiz var, bizim böyük məqsədlərimiz var. Biz əgər daha böyük inkişaf ediriksə, istəyiriksə, bölgəyə sülh gəlməlidir. Mən üzr istəyirəm, Ceyhun müəllim, yenə dediyim kimi verilişimiz canlıdır və biz Şanxay Əməkdaşlıq Təşkilatının samitini canlı şəkildə kadrlarda təqdim edirik. İndi artıq Azərbaycan Prezidentinə söz verildi və cənab Prezidentin çıxışı yaxın saniyələrdə təqdim olunacaq. Слово предоставляется президенту Азербайджанской республики Ильхаму Гейдаровичу Алиеву. Пожалуйста, Ильхам Гейдарович. Уважаемый Шавкат Мирамонович, уважаемые главы государств и правительств, дамы и господа. В первую очередь хотел бы выразить признательность президенту Республики Узбекистан Шавкату Мирамоновичу Мирзиёеву за приглашение на саммит ШОС. Несколько месяцев назад у меня состоялся очень успешный государственный визит в Узбекистан, и я рад сегодня вновь находиться на братской земле Узбекистана в древнем прекрасном городе Самарканд. Под руководством моего брата Шавката Мирамоновича Мирзиёева Узбекистан в последние годы прошел путь стремительного развития и успешных реформ. Я хотел бы проинформировать коллег о транзитных и транспортно-логистических возможностях Азербайджана. Азербайджан вносит весомый вклад в запуск региональных коммуникационных проектов, таких как коридоры Восток-Запад и Север-Юг. В настоящее время Бакинский международный морской торговый порт имеет грузопропускную способность 15 миллионов тонн в год, которая может быть увеличена до 25 миллионов тонн. За первые 7 месяцев этого года транзит через территорию Азербайджана увеличился почти на 50%. Азербайджан обладает крупнейшим гражданским грузовым флотом в Каспийском бассейне, насчитывающим 52 судна. Бакинский судостроительный завод может производить все типы судов. За последние 20 лет в Азербайджане построены или капитально отремонтированы автомобильные дороги протяженностью 19 тысяч километров, железные дороги длиной 1400 километров. Сегодня Азербайджан после победы во Второй Карабахской войне в 2020 году строит тысячи километров автомобильных и сотни километров железных дорог на освобожденных от оккупации территориях. Азербайджан имеет один из крупнейших в нашем регионе гражданских воздушных грузовых флотов, насчитывающий 18 самолетов. Количество международных аэропортов к концу 2024 года увеличится с сегодняшних 7 до 9. Урегулирование Карабахского конфликта в конце 2020 года создало новые возможности – для развития транспортно-коммуникационных проектов в нашем регионе. После открытия Зангезурского коридора он еще больше увеличит транспортные возможности стран региона и будет выгоден для всех стран, расположенных вдоль этого маршрута. Азербайджан представил Армении 5 основных принципов
мирного договора, основанного на взаимном признании суверенитета и территориальной целостности. Теперь мы должны начать работу над проектом мирного соглашения без предварительных условий и искусственных задержек. Но, к сожалению, 13 сентября сего года Армения совершила широкомасштабную военную провокацию в районе государственной границы с Азербайджаном. Вооруженные силы Азербайджана решительно пресекли эту провокацию. Эта провокация является огромным ударом по процессу нормализации отношений между двумя странами. Вся ответственность за это лежит на военно-политическом руководстве Армении. Уважаемые коллеги, вызывает беспокойство неэффективность некоторых ведущих международных организаций. В этой связи хотел бы отметить четыре резолюции Совета Безопасности ООН от 1993 года, требовавшие вывода вооруженных сил Армении с оккупированных территорий Азербайджана. Хотя некоторые резолюции Совета Безопасности выполняются в течение нескольких дней, резолюции, принятые в отношении нашей ситуации, оставались невыполненными в течение 27 лет. Азербайджан сам урегулировал Карабахский конфликт военно-политическим путем и обеспечил выполнение вышеуказанных резолюций Совета Безопасности. С 2019 года Азербайджан председательствует в движении неприсоединений, второй международной структуре после ООН, объединяющей 120 стран. Наше председательство было единогласно продлено еще на год до 2023 года, что свидетельствует об уважении и доверии к нашей стране. Азербайджан продолжит осуществлять свою деятельность на основе международного права, справедливости и глобальной безопасности. Спасибо за внимание. Спасибо вам, уважаемый Ильхам Гайдарович, за содержательные выступления. И особый интерес для нас представляет развитие регионального сотрудничества с Азербайджаном, прежде всего, как вы уже отметили, транспортной коммуникации и торгово-экономических сферах. Слово предоставляется президенту Туркменистана Сердару. Bəli, biz Azərbaycan Prezidenti İlham Əliyevin Şanxay Əməkdaşlıq Təşkilatının samitindəki çıxışını təqdim etdiyi çıxışda kifayət qədər vacib məqamlar vardı. Elə əslində, burada ekspertlərimizin də proqnoz etdiyi kimi həm işğaldan azad olunmuş ərazilərin yeni reallıqların yaratdığı dividendlər, imkanlar, eyni zamanda Ermənistan-Azərbaycan sərhədində Ermənistan tərəfdən həyata keçirilən təxribatın sülh pozma cəhdləri ilə bağlı çıxışını eşidik. İstərdim, Tövbə müəllim, sizdən başlayaq. Çıxışın əsas tezisləri istiqamətində buyurun fikirlərinizi eşidirik. Çox sağ olun. Mən deyərdim ki, bu çox lakonik, bəli, amma mahiyyət etibarilə, məzmun etibarilə çox dərin bir çıxış idi. Çünki dünyanı maraqlandıran, qayğılandıran məsələlərə cənab prezident dəqiq cavablar verdi. Bəli. Bildirdi ki, Azərbaycan dövlətinin mövqeyi nədir? Yəni, biz əlbəttə ki, regionda bu gərgin vəziyyət fonunda bu prosesləri izləyirik və dövlət başçısı həqiqətən də göstəririk. Yəni, Azərbaycan bütün o sülh məramlı çağırışlarla bağlı tam hazırlıqlıq nümayiş etdirir. Yəni, biz proseslərin qarşısını almırıq, əksinə onların önündə yaşıl işıq yandırırıq. Ona görə bax, məsəl üçün, cənab prezidentin yollarla bağlı dediyi fikir. 1000 kilometrdən artıq şose yerüstü yollar. Uzun sürən dəmir yolları, sonra ona yaxın 9 hava limanımız olacaq, beynəlxalq statuslu hava limanımız və nəhayət inteqrasiya verdiyimiz pay. Nədən ibarətdir? O, ondan ibarətdir ki, biz öz imkanlarımızı dünya qarşısında, qonşularımız qarşısında onların hamısını açıqlayırıq və deyirik ki, bax, biz bunu edə bilirik. Siz nə ilə bizi qarşılayırsınız? Və eləcə də biz öz tərəfdaşlarımızı, qonşularımızı təbii ki, müvafiq tərzdə qarşılayırıq ki, yeni reallıqlarla bağlı artıq biz yeni işlərə də imza ataq. Baxın, dünənləri cənab prezidentin Xi Jinpinglə danışıqları oldu. O boydana dünyanın hər halda ən azı ikinci iqtisadiyyatıdır Çin, Xalq Respublikası. Və o bildirdi ki,
Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında Çin şirkətləri yaxından iştirak etmək istəyirlər. Onlar özləriyle texnologiya gətirəcəklər. Onlar özlərinə yeniliklər gətirəcəklər. Onlar özləriyle yeni məfkürəyə qatılacaqlar. Onlar həm də bizim torpaqlarımızda yeni yanaşmaları nümayiş etdirəcəklər. Azərbaycanla bölüşəcəklər. Bu bölgə ilə bölüşəcəklər. Əlbəttə və biz də bundan yararlanacağıq. Və təbii ki orada tək Çin yoxdur. Orada İtaliya şirkətləri var, Türkiyə şirkətləri var, digər ölkələrin şirkətləri var. Yəni orada polietnik bir situasiya formalaşır. Yəni əsl beynəlmələr belə deyək, mühit formalaşır və o sözün əsl mənasında çox etibarlı bir çevriyə çevrilir. Çevriyə xarakterli bir məkana çevrilir. Və bu baxımdan biz görürük ki, bax, Azərbaycan hətta vaxtilə risk zolağı olan bir torpaqda, ki ermənilər orada dağıntılardan başqa heç bir iz qoymayıblar, biz orada elə bir mühit formalaşdırırıq ki, həm əməkdaşlıq olsun, həm inteqrasiyanın yeni meyilləri, trendləri ərsəyə gəlsin və təbii ki, bu həm də sabitləşdirici faktora çevrilir. Tofiq bəyim, sizin sözünüzə qüvvət, üstəlik hələ nəzərə alsaq ki, sülh müqaviləsi imzalanmayıb. Ermənistanın bu davranışları da göstərir ki, yəni qeyri-müəyyən bir vəziyyət yaranıb. Sülh müqaviləsi yaxın müddətdə olacaq, ilin sonu olacaq, bir neçə ildən sonra olacaq. Azərbaycanın mövqeyi məlumdur. Yəni, ortada sülh sənədi yoxdur və istənilən investor təbii ki, təhlükəsizlik mühiti ilə bağlı bir garansiya istəyir, zəmanət istəyir. Bu nöqtəyə nəzərdən sülh müqaviləsi imzalanmadan belə, əgər şirkətlər Azərbaycanın nəzarətində olan, yəni Azərbaycanın məhz müstəqilliyi, suverenliyi ərazisində olan torpaqlara investisiya yatırmaqda tərəddüd etmirlər. Bax, bu nöqtəyə nəzərdən dəyərləndirsək vəziyyəti. Ətay xanım, 1994-cü ildə müharibə yenicə bitmişdi, müvəqqəti sülh sazişi imzalanmışdı və Milli Öndər Heydər Əliyev transmilli şirkətləri burada gətirə bildi. Onda vəziyyət daha qəliz idi. Daha qəliz idi və biz bilirdik hansı dövlətlərin məramı nədən ibarətdir və o nə dərəcədə onlar Ermənistana kömək edirdilər ki, Azərbaycanı küncə sıxsın və s. Biz onu edə bildik. Biz 20-ci ilin payızına qədər neçə dənə uğurlu layihəni həyata keçirdik. Yəni, risklər var idi, Ermənistan hədələrini bizə yağdırırdı və deyirdilər ki, biz sabah yox, bir gün Gəncəyə gəlib çatacaq, Azərbaycan... Qovuzla sərhətdə və s. Yəni, bunların, bu risklərin, bu təhdidlərin olmasına baxmayaraq, Azərbaycan çox məharətlə, yumşaq gücdən istifadə edərək, yəni özümüzün xeyrimizə olan gücdən gedir söhbət. Biz bütün bu proseslərin hamısını ərsə gətirdik və baxın, Cənub Qaz Dəhlizi, o hansı məqamda tikildi, inşa edildi? O da bizim demək israrımızla alınan bir proyekt, uğurlu layihə oldu da. Və ona görə də indi onlar artıq bilirlər Azərbaycanın qabiliyyəti nədən ibarətdir. Və əgər rəsmi Bakı söz verirsə, mütləq şəkildə öz sözünə əməl edir. O bütün öhdəliklərini vaxtında yerinə yetirir. Və Cənub Qaz Dəhlizindən bizim enerji daşıyıcımız ilin son günündə, dekabrın 31-də demək İtaliyada artıq istehlakçılara çatdı. Yəni, ona görə bizim elə bir yaxşı aktivimiz var ki, ona, necə deyim, bəlkə də əlavə şərh lazım deyil və tərəf müqabillərimiz gözəl başa düşürlər. Yəni, Azərbaycan ciddi məmləkətdir, onun qarşısına qoyduğu hədəflər hamısı aktualdır. Hamısı beynəlmələr şəraitə fayda vəd edəndir və digər tərəfdən də Azərbaycan artıq Avrasiyada mərkəzi oyunculardan birinə çevrilir. Və ona görə biz görürük ki, indi bu saat dünyada yəqin ki, ən çətin axtarışlardan biri etibarlı tərəfdaş axtarışıdır. Və bütün dövlətlər bu axtarışda iştirak edirlər. Niyə? Çünki getdikcə həqiqətən də etibarlı tərəfdaşlara ehtiyac yaranır. Həm də qlobal resesiya dövrünü yaşayırıq baxıb biz. Və bu prosesdə, görürsünüz, Cənab Prezident qayıtdı ki, tranzit daşımalarında artıq bizdə artım var. Üç dəfədən artıq biz artım əldə etmişik. Yəni, bunlar hamısı nədən xəbər verir? Ki, bizim ərazilərimiz tam bizim nəzarətimizdədir. Azərbaycan istənilən layihəni bildiyi kimi həyata keçirir və onu elə bir tərzdə reallaşdırır ki, o əvvəlcədən edilmiş hesablaşmaların hamısına cavab verir. Və mən elə başa düşürəm ki, bizim tərəfdaşlarımızda elə bir böyük narahatçılıq bu proseslərlə bağlı yoxdur. Görürsünüz, hətta bizim dövlət başçımızın çıxışı nə dərəcədə qısa lakonik idi. Yenə deyirəm, o həqiqətən də imperativ rolunu oynayan bir çıxış idi. Bütün iştirakçıların hamısına o imperativ çatdı ki, biz əli silahlıyıq yaxşı mənada, yəni iqtisadi baxımdan. Sülh naminə. Sülh naminə, iqtisadi baxımdan, əli silahlıyıq, bacarıqlıyıq. Taktikamız da var, strategiyamız da var və milli hədəflərimiz də müəyyən edilib. Sizin də prioritetləriniz varsa, bizimkilərlə onlar səsləşirsə, gəlin bir yerdə fəaliyyət göstərək. Yəni, bizi kifayət qədər dünyada artıq tanıyırlar
və yəqin ki, əlavə belə deyək, təqdimatlarımıza ehtiyac yoxdur. Və o baxımdan bəli, Şanxay Əməkdaşlıq Təşkilatı təbii ki, orada Çinin dominantlığı var, bunu heç kəs gizlətmir. Və təbii Çinin də özünün böyük planları var idi, bir yol, bir kəmər layihəsi vardı və s. Amma indi hal-hazırda gündəmdə olan əsas məsələ Çin üçün o qədim ipək yolunun bərpasıdır, belə deyək, dəmir ipək yolunun bərpasıdır. Orta xəttin artıq fəaliyyət göstərməsidir və bu baxımdan Azərbaycan Prezidenti bu günləri çıxışında bir daha yada saldı ki, biz xab kimi, həm enerji xabı kimi, həm nəqliyyat kommunikasiya xabı kimi tam hazırlıq göstəririk, nümayiş etdiririk və bizim əgər ərazimizdən kimsə istifadə etmək istəyirsə, orada qırmızı işıq olmayacaq, ancaq və ancaq yaşıl semaforlar yandırılacaq. Yəni bu öz-özlüyündə çox vacib bir həm bildirişdir, həm mesajdır. Siz necə dəyərləndirirsiniz? Tamamilə razıyam Tofiq müəllimin bildirdiyi fikirlərdən. Ancaq bir neçə məqam da mənim diqqətimi cəlb elədi. Ölkə prezidenti BMT-nin Təhlükəsizlik Şurasının iki daimi üzvünün iştirak elədiyi bir məclisdə BMT-nin Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin reallaşmadığını və bu qurumun effektiv olmadığını elə məclisdə, əhəmiyyətli məclisdə elan elədi. Və bu həm də Türkiyə prezidentinin dünya 5-dən böyükdür ifadəsinin davamı idəsində dəstək idi. İkinci məsələ, biraz mən iqtisadi tərəfə fikrimi döndərim. Azərbaycanın nəqliyyat infrastrukturunun inkişaf etdirilməsi, yükdaşımalarda payının artması, hansı ki, iyul müşavirəsində hökumətin prezident elan eləmişdi ki, biz baxmayaraq ki, Ələt dəniz limanını qurmuşuq, ancaq onu həmin dövrün yük həcmlərinə uyğun qurmuşduq. İndi tələbat dəyişir və genişləndirmək lazımdır. Yəni, yeni işlər edib dərinləşdirmək işləməli, həyata keçirməlidir, yeni qollar istifadəyə verməlidir, yük aşırmalar açsın. Yəni, ölkəmizin bu proseslərdə, hansı ki, indiki Şanxay Əməkdaşlıq Təşkilatında bizim əsas, belə deyək də, faydalanmaq istədiyimiz, yararlanmaq istədiyimiz əsas məsələ bu iqtisadi ticarət məsələlərdir, yükdaşımalar məsələlərdir ki, bu həm ölkəmizin strateji əhəmiyyətini artıracaq, həm transit gəlirlərini artıracaq, həm də eyni zamanda biz artıq bu ciddi investisiyaları qoymuşuq. Bunların istismarı ölkəmiz üçün əlavə məşğulluq mənbəyinə çevriləcək, gəlir mənbəyinə çevriləcək. Yəni, biz böyük iqtisadiyyat olan Şanxay Əməkdaşlıq Təşkilatının üzvləri ilə əməkdaşlığı genişləndirmək üçün real addımlar atmışıq, atacaq və burada indi... Maniyələri də dövlət başçısı qeyd etdi, xüsusilə təxribatı, baş verən təxribat və bu təxribata Azərbaycanın cavabı. Burada əslində Şanxay Əməkdaşlıq Təşkilatının əhəmiyyətli üzvlərindən biri Rusiya, Ermənistanın yaxın müttəfiqidir. Yəni, biz nə qədər də belə deyək də, Ermənistanın qərbin övladı olduğunu desək də, baxın, indi beynəlxalq medianı izləyəndə nəyə müşahidə edirik? Xadın, davam edəcək, amma dövlət başçısının bir halda ki, Şanxay Əməkdaşlıq Təşkilatının samitindəki çıxışını biz şərh edirik. Mən rejissorumuzdan xayiş edirəm, çıxışı təkrar diqqətimizə çatırsın, tamaşaçıların diqqətinə daha detallı şəkildə sonra müzakirə edəcəyik. Уважаемый Шавкат Мирамонович, уважаемые главы государств и правительств, дамы и господа, в первую очередь хотел бы выразить признательность президенту Республики Узбекистан Шавкату Мирамоновичу Мирзиёеву за приглашение на саммит ШОС. Несколько месяцев назад у меня состоялся очень успешный государственный визит в Узбекистан, и я рад сегодня вновь находиться на братской земле Узбекистана в древнем прекрасном городе Самарканд. Под руководством моего брата Шавката Мирамоновича Мирзиёева Узбекистан в последние годы прошел путь стремительного развития и успешных реформ. Я хотел бы проинформировать коллег о транзитных и транспортно-логистических возможностях Азербайджана. Азербайджан вносит весомый вклад в запуск региональных коммуникационных проектов, таких как коридоры Восток-Запад и Север-Юг. В настоящее время Бакинский международный морской торговый порт имеет грузопропускную способность 15 миллионов тонн в год, которая может быть увеличена до 25 миллионов тонн. За первые 7 месяцев этого года транзит через территорию Азербайджана увеличился почти на 50%. Азербайджан обладает крупнейшим гражданским грузовым флотом в Каспийском бассейне, насчитывающим 52 судна. Бакинский судостроительный завод может производить все типы судов. За последние 20 лет в Азербайджане построены или капитально отремонтированы
автомобильные дороги протяженностью 19 тысяч километров, железные дороги длиной 1400 километров. Сегодня Азербайджан после победы во Второй Карабахской войне в 2020 году строит тысячи километров автомобильных и сотни километров железных дорог на освобожденных от оккупации территориях. Азербайджан имеет один из крупнейших в нашем регионе гражданских воздушных грузовых флотов, насчитывающий 18 самолетов. Количество международных аэропортов к концу 2024 года увеличится с сегодняшних 7 до 9. Урегулирование Карабахского конфликта в конце 2020 года создало новые возможности для развития транспортно-коммуникационных проектов в нашем регионе. После открытия Зангезурского коридора он еще больше увеличит транспортные возможности стран региона и будет выгоден для всех стран, расположенных вдоль этого маршрута. Азербайджан представил Армении 5 основных принципов мирного договора, основанного на взаимном признании суверенитета и территориальной целостности. Теперь мы должны начать работу над проектом мирного соглашения без предварительных условий и искусственных задержек. Но, к сожалению, 13 сентября сего года Армения совершила широкомасштабную военную провокацию в районе государственной границы с Азербайджаном. Вооруженные силы Азербайджана решительно пресекли эту провокацию. Эта провокация является огромным ударом по процессу нормализации отношений между двумя странами. Вся ответственность за это лежит на военно-политическом руководстве Армении. Уважаемые коллеги, вызывает беспокойство неэффективность некоторых ведущих международных организаций. В этой связи хотел бы отметить 4 резолюции Совета Безопасности ООН от 1993 года, требовавшие вывода вооруженных сил Армении с оккупированных территорий Азербайджана. Хотя некоторые резолюции Совета Безопасности выполняются в течение нескольких дней, резолюции, принятые в отношении нашей ситуации, оставались невыполненными в течение 27 лет. Азербайджан сам урегулировал Карабахский конфликт военно-политическим путем и обеспечил выполнение вышеуказанных резолюций Совета Безопасности. С 2019 года Азербайджан председательствует в движении неприсоединения, второй международной структуре после ООН, объединяющей 120 стран. Наше председательство было единогласно продлено еще на год до 2023 года, что свидетельствует об уважении и доверии к нашей стране. Азербайджан продолжит осуществлять свою деятельность на основе международного права, справедливости и глобальной безопасности. Спасибо за внимание. Bəli, biz dövlət başçısının çıxışını təkrar izlədik. Əsas mesajlar ondan ibarətdir. Bölgədə yeni reallıq yaranıb. Bu reallıqlar üzrə baxmayaraq ki, Ermənistan normallaşma prosesini pozur. Həm istər nəqliyyat infrastrukturunun yenidən qurulması, beynəlxalq hava limanlarının yenidən bu coğrafiyada bərpa olunması və yenidən qurulması prosesi davam edir və təbii ki, əməkdaşlıq və sülhə yönələn addımlar Azərbaycanın nədən ibarətdir? Bununla bağlı dövlət başçısının çıxışını izlədik. Xalit müəllim, fikirlərinizi bəli, yekunlaşdırın. Yəni demək istədiyim ondan ibarət idi ki, beynəlxalq medianı izləyəndə son proseslərə dair də, yəni qərbin aparıcı mediası nəyi müşahidə edirik? Bütün məsələlərdə Azərbaycanın ya Türkiyənin yaxın müttəfiq olduğu NATO üzvü olan Türkiyənin, Ermənistanın isə Rusiyanın yaxın müttəfiq olduğu vurğulanır. Yəni biz nə qədər də belə deyək də, aparılan o doğru siyasət ona gətirib çıxarıb ki, xüsusən də indi qərbin Rusiyanı belə deyək də, şər qüvvəsi kimi qələmə verdiyi indiki halda, Ermənistanın onun yanında çəkilməsi, Ermənistanın çağırışların da qərb bu belə deyək cəmiyyəti üçün biraz effektini aşağı salır. Yəni nə qədər də özün belə deyək də, öz Fransa da, Amerika da dostları
vasitəsilə, lobbyçilik qrupları vasitəsilə özün haqlı olduğunu elan etməyə çalışdı. Elə bir dənə altdan bu oxuyursan bir cümlə yazılıb ki, Rus Ermənistan, Rusiyanın müttəfiqidir, Azərbaycan NATO üzvü olan Türkiyənin yaxın müttəfiqidir. Yəni, bu kifayət edir. Argumentlərin artıq belə deyək, alt üst olur, dünya cəmiyyəti üçün məsələlərə aid olur. Bəli, hansı mesajlar daha ciddi qəbul edirsiniz verilən mesajlar üzərində? Burada cənab prezident hər zaman olduğu kimi çox lakanik, konseptual fikirlər irəli sürdü. Birinci, Özbəkistanla bizim münasibətlərimiz, əlaqələrimiz və bu təşkilat çərçivəsində Özbəkistanın rolu barədə bir mesajı idi. Yəni, Özbəkistan inkişaf edir və Azərbaycan-Özbəkistan əlaqələri də bu istiqamətdə daimi inkişaf edir. Digər vacib məqam Azərbaycanın kommunikasiya tranzit imkanlarıdır. Baxın, orada səsləndirilən bir neçə rəqəm Azərbaycanın son illər uğurlarını tam əks etdirir. Biz sadəcə 2 ilə baxsaq, 12 istiqamətdə yol çəkilir, 1000 kilometrdən artıq yollar çəkilib, 100 kilometrdən artıq dəmir yolu xətti çəkilibdir. Bugün Füzuli havalimanı hazırdır, Zəngilanda uçuşlar həyata keçirildi, sınaq uçuşları və bugün Laçında da bu işlər görülür və bu imkan verir ki, Azərbaycan ərazisindən tranzit yükləri daha da artırılsın. Və bugün də əslində Çinin, o dövlətlərin də ən çox marağı odur ki, bəli, bu ərazilərdən istifadə olunsun. Digər çox vacib bir məqam isə Zəngəzur dəhlizi məsələsidir. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl Ermənistan Başnaziri yenə də biz Zəngəzur dəhlizi verməyəcəyik. Cənab Prezident növbət dəfə Ermənistana dedi ki, siz bu dəhlizi verəcəksiniz, bunu verməmək sizin haqqınız yoxdur. Azərbaycan buna doğru irəliyəcək. 5 prinsip məsələsi, bizim mövqeyimiz konkretdir. Ermənistan kimi Brüsseldə bir şey danışıb, sonra bura gəlib başqa bəyanatlar vermirik və ya Rusiyaya gedəndə başqa fikirlər səsləndirmirik. Digər bir mühüm məsələ isə 13 sentyabr təxribatının Ermənistanın təqdim etdiyi kimi Azərbaycan tərəfindən yox, Ermənistan tərəfindən törədildiyi bir daha açıq şəkildə qeyd olundu və hesab edirəm ki, həm Azərbaycanın imkanları, həm Azərbaycanın mövqeyi, həm Azərbaycanın gələcəyə baxışı bu çıxışda tam öz əksini tapdı. Bəli. Samitin sonrakı proseslərə təsiri necə ola bilər? Ümumiyyətlə, bu samitdə səslənən bəyanatlar, çıxışlar, eyni zamanda yekun imzalanacaq sənəd sonrakı proseslərdə özünü necə göstərəcək? Və bu sualla da istərdim yeni bizə qoşulan qonağımız, UNEC-in dosenti, iqtisadçı ekspert Emin Qəribli ilə sualın cavabını davam etdirək. Xoş gördüyüm mənim, xoş gəlmişsiniz. Dövlət başçısının çıxışını siz elə studiyamızda izlədiniz. İstərdim sırf Şanxay Əməkdaşlıq Təşkilatının iqtisadi potensialını biz dəyərləndirdik. Bu samitdən sonra verilən mesajlar, xüsusilə Azərbaycan prezidentinin verdiyi mesajlar, baxmayaraq ki, təşkilatın üzvü deyil Azərbaycan, amma fəxri qonaq qismində dəvət olunmuşdu. Orada müəyyən artıq hiss olunur ki, üzv ölkələrin də özünün Cənubi Qafqaz regionu ilə bağlı, yeni reallıqlarla bağlı konkret gələcək planları var. Bu nöqtəyə nəzərdən gələcək perspektivləri necə qiymətləndirirsiniz? Çox sağ olun. İlk növbədə onu qeyd etmək lazımdır ki, ümumiyyətlə, biz dünya iqtisadiyyatının inkişafına diqqət yetirsək, görərik ki, keçmişdə mövcud olan Bretton Woods deyilən sistemin artıq dağılıb. Bu gündən biz görürük ki, o sistemdən mövcud olan beynəlxalq institutlar da biz öz aktuallığını itirib. Və indi yeni nizam qurulur və xüsusən də bu Şanxay görüşü kimi platformalarda orada iştirak etmək, gündən orada müzakirə edilən problemlər, gündən orada yeni çağırışlar müəyyən edib, orada o məsələlər həll edirlər və Azərbaycanın da ora dəvət olunması, o göstərir ki, Azərbaycan ilk növbədə Özbəkistanla son dövrlər münasibətləri yaxşılaşıb, gördük ki, ora Türkiyə və digər ölkələrlə bərabər Azərbaycanı da ora dəvət edirlər və o təşkilatın özünün əsas funksiyalarına diqqət yetirsək, orada nə idi? İlk növbədə bu orta mərkəzi Asiya ölkələri ilə Çinin bir problemləri mövcud idi. O problemlər həll olunması üçün müəyyən danışıqlar aparıldı, sonra o təşkilat yaradıldı. Və ondan sonra məhz bu arealda, bu ərazidə bu problemlər, ən qlobal problemlər məhz bu çərçivə, bu platformada müzakirə olunurdu və bunun əsas, belə diqqət yetirsə, əsas funksiyaları, bu təşkilatın özünün əsas funksiyaları məhz bu bölgədə iqtisadi əməkdaşlığı təmin olması, əməkdaşlığın yaranması, sonra enerji problemlərinin təmin olmasıdır və s. və bu, hətta burada hərbi münaqişələrin qarşısına alınmasıdır və s. və ilaxır. Və onu da qeyd etmək lazım ki, ümumiyyətlə, dünyanın və dünya iqtisadiyyatının strukturuna da diqqət yetirsək, görərək ki, artıq belə deyək, inkişaf vektoru artıq Avropadan daha çox məhz bu ölkələrə çevrilib və bu günlərin platforma özünü görsək, ən iri, belə demək, artıq
bəzi göstəricilərə görə Çin bugünün artıq dünyanın ən iri ölkələrindən biridir və hətta ən iri ölkəsi də demək olar. Və o çərçivədə biz görürük ki, onların mövcud olan bugünün dünyada və Avropa, Avrasiya qitəsində ən öndə gedən problemlər orada müzakirə olur və burada da əsas bu bugünkü gündə bu nəqliyyat dəhlizlərinin bərpa olunması məsələsi, burada belə deyək, əmin amanlığı yaratmaq, bu əməkdaşlığı, bu kooperasiyanın yaranması vacib bir şərtdir və Azərbaycan da biz görürük ki, son dövrlər aparılan siyasət nəticəsində burada biz aparıcı qüvvəyə çevrilir. Yəni ki, bunun üçün nə lazımdır? Birinci, qonşu ölkələrlə düzgün siyasəti qurub, bu ən yaxşı münasibətlər qurmaq. Görürük ki, Azərbaycan bugünkü bu nümunəvi bir ölkədir. Digər tərəfdən isə iqtisadi baxımdan qeyd etmək lazım ki, iqtisadi baxımdan bizim lazımi təbii sərvətlərimiz var ki, ondan və da sərvətlərin düzgün istifadə olunması. Və onun məsələn insan kapitalına çevrilməsi və onun səmərəli istifadə olunması məsələsinə gəldikdə isə görürük ki, məs bunu hətta bir çox ölkələrin Gürcüstan kimi misal gətirə ən ağır zamanlarda Azərbaycan onlara yardım göstərdi, qonşu ölkələrdə. Yəni ki, bu özü də bir müsbət bir haldır. Və üçüncü də bu regional layihələrin həyata keçirilməsi üçün müvafiq maliyyə resursları tələb olunur. Yəni bir halda bir görürsünüz ki, neft ixrac edən ölkələrdir, onların böyük potensiala malikdir. Amma bir görürsünüz ki, bu regional layihələrdə çox hallarda və ya hansı böhran dövründə hətta daxili maliyyə problemlərinin həll olunması üçün resurs tapa bilmirlər və borclanma problemi. Yəni gündəmdə, ən gündəmdə olan problemlərdən biri. İqtisadi risklər. Və bu baxımdan Azərbaycan burada bu təşkilat çərçivəsində çıxış eləyərək bütün regional layihələrdə aktiv iştirak eləyir. Və inanıram ki, bu gündən bu Şanxay təşkilatı çərçivəsində nəzərdə tutulan regional layihələrdə Azərbaycan daha aktiv iştirak eləyəcək. Yəni ki, burada bir lider kimi mən qeyd etmək, bölgənin bir lideri kimi burada lazımi resurslar, hər istənilən resurs tələb olunarsa, Azərbaycan onu təqdim eləyib və yəni də bu bölgənin əməkdaşlığına, kooperasiya yönəlmiş bir addım olacaqdır. Tövbəm, sizin gözləntiləriniz artıq çıxışdan sonra necədir? Konkret olaraq bu samitin keçirilməsi, səslənən bəyanatlar bölgədəki əməkdaşlığa necə təsir göstərəcək? Mən elə başa düşürəm ki, Azərbaycan orada yüksək səviyyədəki iştirakı o son dərəcə müsbət bir amildir təşkilatın özü üçün. Və ayrı-ayrılıqda biz iki tərəfli formatda götürsək, Azərbaycan bütün iştirakçıların hamısı ilə etibarlı münasibətlərini qura bilib. Və bu münasibətlərdən də bir qayda olaraq hər tərəflər hamısı mənfəət alırlar, alıb götürə bilirlər. Təsadüfi deyil ki, burada cənab prezident həm də siyasi aspektə toxundu. Əlbəttə, iqtisadi layihələrin hamısının uğurla həyata keçməsi üçün həm sabitlik lazımdır, həm təhlükəsizliyin təmin olunması lazımdır. Və bir daha bu bir eyham idi ki, Ermənistanın pozucu fəaliyyəti fonunda onsuz da biz üzərimizə götürdüyümüz işlərin hamısını görə bilirik. Bu çox vacib bir mesajdır və təbii ki, o iştirakçı ölkələrin hamısı, onların rəhbərlikləri, təsisatları Azərbaycan haqqında məlumatlıdırlar. Və təbii ki, biz indi bu resessiya dövrü ilə bağlı bu prosesləri nəzərdən keçiririk və bilməliyik ki, məsəl üçün, bir halda ki, Azərbaycan deyir ki, bizdə ərazimizdən keçən tranzit daşımalarının həcmi az qala 50% artıbsa, bu o deməkdir ki, yəni inkişaf üçün potensial var. Yəni, sadəcə ona diqqətlə yanaşmaq lazımdır və burada hər iştirakçının özünün fəallığı tələb olunur. Xüsusilə təhlükəsizlik məsələsində hər iştirakçının özünün fəallığı deyilsə, Tofiq müəllim, konkret Ermənistana təsir imkanları olan və bu imkan mexanizmlərini işə sala biləcək qüvvələr varmı? Siz mümkün görürsünüzmü? Birincisi, bax, mən sizə bir şey deyim. Yəni, faktiki olaraq biz Ermənistanla Azərbaycanı müqayisə etdikdə, biz və digərləri də, onlar iki təzadlı bir komponenti görürlər. Bir yandan uğurlu, məhsuldar, sonra dəqiq siyasət yeridən Azərbaycan, digər tərəfdən qeyri-müəyyən, sonra uğursuz, daim ağlayan, ağlaşma edən və hamıdan nəsə uman Ermənistanı görürlər. Yəni, bizim ortaq parametrimiz yalnız eyni regionda yerləşməyimizdir. Bəli, bizə ondan başqa heç bir şey birləşdirmiş. Yəni, burada heç bir sinxronluq ola bilməz, təbii. Bilirsiniz, mən bir harşaya çıxım. Ermənistan özünə məxsus bəzi hallarda görürsən, o kübar ailənin bir fərsiz övladı olur. İndi biz kübar kimi, məsəl üçün, qərbi götürək və övlad kimi Ermənistanı götürək. Və onlardan soruşanda ki, bəs sizin övladınız nə işlə məşğuldur? Deyirlər ki, o hələ axtarışdadır, özünü axtarır ki, necə ifadə eləyəcək özünü? 100 ildir Ermənistan axtarışdadır, özünü ifadə eləyir və öz valideynləri ucubatından, başa düşürsünüz. Bax, ona görə, indi siz də düzgün buyurursunuz ki, yəni biz ancaq bir komponent, bir parametr bizi
birləşdirir ki, biz eyni bölgədəyik və həm də qonşuyuq. Bədbəxtçiliyimiz də bundadır ki, belə bir nataraz, bədnam qonşumuz var. O baxımdan yani biz bir daha göstəririk ki, yani biz tam hazır şəraitdəyik və əgər bu prosesə biz qatılacağıqsa, əgər siz lazım biləcəksinizsə, yenə deyirəm, Azərbaycan, əgər Azərbaycanın bu təşkilatda üzvlük məsələsi ortaya gəlsə, gündəmə gəlsə, orada heç bir problem olmayacaq. Bir mənalı bütün məmləkətlər hamısı bizə hə deyəcəklər. Və burada Özbəkistanın da rolu var, Qazaxstanın da rolu var, Rusiyanın da, bütün ölkələrin hamısının rolu var. Və təbii ki, resesiya ilə bağlı, əlbəttə, indi yeni planlar ərsəyə gəlir. Çünki biz görürük, birincisi, dünya maliyyə bazarlarında, enerji bazarında, sonra ərzaq bazarlarında bir qayda olaraq qiymətlər hamısı artır. Bəli. Bütün dünyanı bu əhatə eləyib bu artımlar. Heç də ürək açan artımlar deyil və ona görə də əlavə belə deyək də, ehtiyat balınclarına böyük ehtiyac var. Bəli. Və Azərbaycan bu baxımdan öz təminatını gücləndirir. Və bu da bir örnəkdir başqa dövlətlər üçün, bizim qonşular üçün. Biz məsəl üçün, o resesiya dövründə böhran vəziyyətindən çıxa bilirik. Yəni, nisbətən o negativ təsirləri biz yumşaldırıq. Və əlbəttə ki, bax, bu trendlər hamını qayğılandırır. O cümlədən böyük dövlətlərdə qayğılandırır. Məsələn, indi biz deyirik ki, Çin böyük məmləkətdir, ikinci iqtisadiyyatı və s. Amma Çinin daxilində olan problemlər də var. Bəli. Yəni, onlar üçün də bizim məsəl üçün yanaşmalarımız, bizim modelimiz vacibdir. Çünki onların ərzaq problemi var, ərzaq təhlükəsizliyi problemi var Çinin daxilində. İş yerlərinin, əlbəttə, yəni hər şeyə bir boya ilə baxmaq olmaz da, ya bir pozitiv prizmadan baxmaq düzgün deyil. Hər ölkənin özünə məxsus problemləri var və onlar da bir-birinə diqqətlə nəzər yetirirlər ki, görsünlər, hansı ölkə hansı problemin öhdəsindən necə gəlir. Və biz Azərbaycan olaraq, yəni böhran şəraitində çox uğurlu bir modeli, mobil modeli, çevik modeli artıq tətbiq eləyə bilirik. Mən elə gəlir ki, siz bu məsələlərlə daha yaxından məşğulsunuz. Yəni o baxımdan Azərbaycan çox cazibəli görünür. Və təbii ki, həm də ki, ölkəmiz açıq siyasət həyata keçirir də, qapılarımız açıqdır. Dostlar üçün həmişə biz şadıq, gəlsinlər, öyrənsinlər, biz bölüşməyə hazırıq və siz də əgər imkanınız varsa bizimlə bölüşün. Bəli. Qala bənzər, buyurun, Emin. Hətta bu bölgədə onlar nəinki qeyri-adekvat, həm də ziyan verirlər. Bugünləm resesiya, bu resesiya sonradan hətta böhrana da çevirə bilər. Bunun bir neçə əlamətləri var ki, bu sonradan çevirilə bilər. Düzdür, onu düz tam dəqiq proqnozlaşdırmaq çox çətindir. Amma bugünlərin biz deyirik ki, hərən post-pandemiya dövrindən, pandemiyadan qabaqki dövrə dünya iqtisadiyyatı hələm qayda bilmir. Və bunun qayıtması üçün mütləq şəkildə məhz burada bu transit logistik yolların bərpa olunmasıdır. Bu qeyri-adekvat addımlar dünya iqtisadiyyatının bərpa olmasına imkan yaratmır. Yəni ki, biz bugünlərin yeni, daha ucuz qiymətdən artımın qarşısını alması üçün təbii ki, daha ucuz yollar araşdırılır. Yəni ki, iki böyük iqtisadi mərkəzlər arasında. Və burada da daha alternativ yollar var, diversifikasiya olmalıdır bu yollar və Zəngəzur da bunun bir yoldur. Və bunu bərpa olması üçün Azərbaycan bütün təşəbbüsdən iştirak edir ki, bəli, biz bunu həyata keçirik ki, bu nəinki Azərbaycanla Naxçıvan, nəinki Azərbaycanla Türkiyə, bu bütün dünya iqtisadiyyatının mərkəzlərini birləşdirə bilər. Və bu qeyri-adekvat addım bütün bu bölgəyə ziyan verir və bunu da bütün dövlətlər artıq bir günəm dəyərləndirirlər. Bundan öncə də qeyd etdik ki, bəli, artıq bu dəyərləndirmə də onu göstərir ki, bir günəm qeyri-adekvatsa bir ölkə çıxıb ortaya çıxıb bu problemi həll eləməlidir. Mən də hesab edirəm ki, məhz Azərbaycan təşəbbüs götürüb, hesab edirəm ki, bunu bərpa etməkdən biz məhz bir çox problemi bu bölgədə həll etmiş olarıq. Çinli də ki, axı bu kooperasiya yaranmalıdır. Ölkələr arasında istehsal başlamalıdır. Bu bizim Asiya ölkələri nisbətən zəif ölkələrdir. Yəni ki, dünya iqtisadiyyatına elə də böyük inteqrasiya etmir. Amma qeyri-adekvat bunu bu zənciri qırır arada. Adam, yanınıza gəlirsə, hələ 100 il əvvəl bir məşhur layihə var da, Şərq Ekspresi. Yəni, o Çindən ta İstanbula qədər gəlir. Yəni, o artıq neçə nəslin arzusudur ki, bax, bu traverslərdə... Tarixi ənənəsi olan da bir, bəli. Bəli, ki, bu traverslərdə qırmızı işıq yanmasın. İnsanlar, resurslar, nə bilim, maliyyə və s. bütün vasitələr hamısı maniyyəsiz gedib gəlsin. Və mübadilə varsa inkişaf var, mübadilə varsa yeni texnologiyalar var, mübadilə varsa həm də təhlükəsizlik var. Çünki insanlar əgər birgə iş qururlarsa, onlar çalışırlar özlərini risklərdən sığortalasınlar. Yəni, yazılmayan və yazılan qanunlardan biridir. O baxımdan mən elə başa düşürəm ki, bax, Şanxay Əməkdaşlıq Təşkilatı, bax, məhz bu
proseslərin izindədir və həqiqətən də inamla addımlayacaq. Burada bir məqama mən istəyirəm, diqqət etirəm, bilmirəm, hörmətli həmkarlar razılaşarlar yoxsa yox. Bilirsiniz, Qərbin siyasi texnologiyalar, mərkəzləri, institutları Cənubi Qafqazı artıq yaxın şərq arealına birləşdiriblər ki, siz oranın tərkib hissəsiniz. Burada məqsəd nədən ibarətdir? Məqsəd ona ki, bizi post-sovet məkanından ayırsınlar. Amma gəlin etiraf eləyək ki, burada elə ölkədə, Mərkəz Asiyadan biz özümüzü kənarda saxlaya bilmərik. Bir ona görə ki, bizim türk qardaşlarımızda ortaq dəyərlər var, tarixi dəyərlər var. Digər tərəfdən hələ sovet dövrünə qədər və sovet dövründəki bizim münasibətlərimiz, kommunikasiyalarımız olub. Və nəhayət, indi də bizim çox geniş imkanlarımız var ki, biz şərqdən qərbə, şimaldan cənuba gedək. Bunların hamısında biz artıq iştirak edirik. Onlar bizi hansı areala, hansı zonaya aid edirlərsə etsinlər. Ancaq bu məsələdə mənə deyər ki, bizim özümüzün baxışlarımız var. Və biz bilirik ki, ənənəvi tərəfdaşlarımızdan uzaqlaşa bilmərik. Çünki əldə olunmuş potensial var və onun artırılması imkanlarını biz gələk nəzərdən keçirək. Yəni, onların istəyi ilə siz yaxın şərqə bağlı olmalısınız və s. bu düzgün deyil. Və mənə elə gəlir ki, burada bizim özümüzü, bizdən soruşmadan bizi artıq arasa bir dəvət eləyiblər. Bir qız evində toyda oğlanın xəbəri yoxdur da, və də bizdə deyim var. O baxımdan mənə elə gəlir ki, bilirsiniz, siz nə düşünürsünüz düşün, hara bizi bənd eləyirsiniz, eləyin, amma bizim öz yanaşmamız var və biz bilirik ki, bizim üçün imtiyazlı vəziyyətlər kimlərdən gəlir, haradan gəlir. Əgər bizim üçün yaxşılıq istəyirsinizsə, Ermənistana fitva verib onu bizim üstümüzə qaldırmayın. Bəli. Normallaşmaya ciddi təhdid Ermənistanın təxribatlarıdır, dedi dövlət başçısı. Bu artıq həm də onun anonsudur ki, və Azərbaycan hansı cavab tədbirlərini gördü, onu da açıq şəkildə bildirdi, təxribata cavab verdi. Bu onun anonsudurmu ki, bundan sonraki istənilən təxribatın da əslində cavabı bu cür olacaq və heç bir beynəlxalq təşkilat Şanxay Əməkdaşlıq Təşkilatının platformasından istifadə edərək dövlət başçısı həm də digər o qərəzli qurumlara bir növ müraciət saymaq olarmı? Yanaşmanı. Yəni, biz mövqeyimizdə prinsipialıq. İstənilən təxribatın cavabı eyni cür sərt formada veriləcək. Bir mənalı və elə də olmalıdır və bugün Azərbaycan bu yolu tutub, mən bir məqamı da qeyd edim. Orada Cənab Prezident çox vacib bir məqama toxundu ki, necə olur ki, BMT-nin Təhlükəsizlik Şurası bir qətnamə çıxarır, həmin anda yerinə yetirilir. Amma Azərbaycanla bağlı qətnamələr 30 il icra olunmamış qalır. Və belə olan halda əlbəttə Azərbaycanın başqa yolu yox idi. Öz məsələsini, özü həll etdik. Və biz müharibə yolu ilə bu qətnamələri özümüz icra elədik. Və bugündən sonra da biz bölgəyə sülhün gəlməsindən maraqlıyıq. Bölgədə bu prosesi əngəlləyən məhz Ermənistandır, təxribatçı məhz Ermənistandır. Bugün Ermənistan burada daha çox mani olur proseslərə. Bu bölgədə sülhün təmin olunmasına öz mənfi münasibətini davamlı olaraq ortaya qoyur. Və burada da bir məqamı da qeyd edək. İndi mən izləyirəm, xüsusilə də təəssüf ki, bəzi ölkələr, beynəlxalq qurumlar, mən bayaq da qeyd elədim. Yəni, Ermənistanın hədəfi, məqsədi var idi ki, Azərbaycanın hansısa mövqeyini işğal eləsin. Azərbaycanın hansısa bölgəsini götürsün və danışıqlar masasında Azərbaycana təzyiq imkanı qazansın. Həm də Paşinyan hakimiyyəti güclənsin. Amma bunu edə bilmədi. Və Azərbaycan, və bu əks effekt verdi. Yəni, Paşinyanın planlaşdırdığından da fərqli bir reallıq yarandı. Reallıq ondan ibarətdir ki, bəli, bugün bir mənalı həmin təşkilatın üzvləri Azərbaycan mövqeyini dəstəkləyir. İndi orada bəzi istisnalar var. İndi İranla bağlı, Hindistanla bağlı bəzi fərqli biz müşahidələri, yanaşmaları görə bilərik. Amma ümumi götürdükdə isə bu tam aydındır ki, bu təxribatların müəllifi Ermənistandır. Bu birinci dəfə deyil. Baxın, ardarda bu təxribatlar gəlir. Və Ermənistan tərəfi bilməlidir ki, yenidən belə bir təxribata yenə cəhd etsə, eyni qaydada Azərbaycan onun qarşısını alacaq. Və yalnız Ermənistan yox, həm də onun havadarları. Əlbəttə ki, çox üzr istəyirəm, müdaxilə etmirəm, sadəcə əlavə, müəllifi yox, icraçısı. Ermənistan icraçıdır. Bəli, daha çox icraçısı. Yəni, icraçı və eyni zamanda da... Həm müəllif. Bəli, həm müəllifdir, çünki burada yenə də biz prosesə baxanda Ermənistan nə qazanıb bu otizmdə? Bu təxribatlardan Ermənistan nə qazandı? Yəni, əslində biz Ermənistana mesaj veririk ki, gəlin, oturaq, danışaq, siz də bu prosesdən qazanacaqsınız.
Ermənistan heç də qazandıqları digərlərindən az olmayacaq. Əksinə, Ermənistan özü üçün çox təksin. Əlbəttə ki, yəni Zəngəzur dəhlizi, bu kommunikasiyaların açılması daha çox kimə lazımdır? Türkiyə ilə münasibətlərin normallaşdırılması daha çox kimə lazımdır? Ermənistana heç kimin ehtiyacı yoxdur. Yəni o mənada ki, iqtisadi baxımdan. Bəli. Ermənistan gedib, indi Paşinyan bəyanat verir, o Şanxay Əməkdaşlıq Təşkilatının tədbirində iştirak etdi, iştirak etmədi, nə verəcək? Heç bir əhəmiyyəti yoxdur. Heç bir əhəmiyyəti yoxdur. Sadəcə o bir pozucu missiyanı yerinə yetirən dövlət kimi bəzi xarici dövlətlərə, beynəlxalq qurumlara lazımdır. Amma bunun da yenə əziyyətini məhz Ermənistan çəkir. Bunu Ermənistan xalqı bilir. Sadəcə Ermənistanın hakimiyyətində olanlar üzərinə götürdükləri öhdəlikləri yerinə yetirirlər. Bəli. Xan, mən üzrəm, mən bir şey əlavə etmək istəyirəm. Cəyim əm, gəl ki, siz mənlə razılaşarsınız, hörmətləm, yarar. 2009-cu ilin əhvalatını gəlin yanınıza salaq da. Sürx protokolları, bəli. Onda qaya nədən ibarətdir? Qərb çalışırdı ciddi cəhlə ki, Türkiyə ilə Ermənistanın arasını bərpa etsin, ya onlar sərhədləri açsınlar və onların münasibətləri başlasın. Nə baş verdi biz onu bilirik. Necə biz o oyunu pozduq bunu bilirik. İndiki məqamda Türkiyə ilə Ermənistan arasında diyaloqun bərpa olunması da bu qərbin layihəsidir. Onlar Rəcəb Tayyib Ərdoğana hədsiz təzyiqlər göstərirlər. Amma Rəcəb Tayyib Ərdoğanın və Mövlüt Çavuşoğlunun ilk reaksiyası nədən ibarət oldu? Biz bütün gedən proseslərin hamısı ilə bağlı Azərbaycanla məsləhətləşmələrimizi aparacaq. Yəni o bildirdi ki, mən Azərbaycanla bağlı separat oyunlara qatılmayacaq. Yəni sizin sülh yolunuz Azərbaycanla keçir. Münasibətlərin normallaşdırılması. İstəyirsinizsə biz də deyirdik ki, bu iki proses həm ahəng həllini tapaldı, həm Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması, həm də Türkiyə ilə Ermənistanın münasibətlərinin bərpa olunması. Və indi də biz görürük nə dərəcədə hər iki tərəf xüsusi səfirlərini təhkim etdi. Türkiyədə, Ermənistanda. Bəs nə oldu? Nə oldu? Bəs niyə Ermənistan yenə də orada pozuculuqla məşğuldu? Çünki siz gördünüz ki, Rəcəb Tayyib Ərdoğan sizin oyununuza hədəmədi, onu şərtləndirdi. Dedi ki, bölgədə əgər sabitliyin bərpa olunması tək Ermənistanla bağlıdırsa, bu kifayət etməyəcək. Burada Azərbaycanın rolu olmalıdır. Hətta Ankaradan mesaj gəldi, bu şərt deyil, reallıqdır. Bunu şərt kimi yox, reallıq kimi qəbul etməlisiniz. Bəli, və burada da bizim diplomatiyamızın xüsusi rolu var. Çünki biz Türkiyə ilə elə münasibətləri qurduq ki, elə bir platforma yaratdıq ki, artıq həqiqətən də bizim iki tərəfli münasibətlərimiz beynəlxalq aləmin real və işlək faktoruna çevrilir. Bu, oynaq bir amildir. Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşünü şərh edirik, dəyərli tamaşaçılarımız. Az əvvəl dövlət başçısının nitqini biz təqdim etdik. Rejissorumuzdan xahiş edirəm, təkrar dövlət başçısının nitqini təqdim etsin, yenə müzakirələrimizə davam etdirəcəyik. Уважаемый Шавкат Мирамонович, уважаемые главы государств и правительств, дамы и господа, в первую очередь хотел бы выразить признательность президенту Республики Узбекистан Шавкату Мирамоновичу Мирзиёеву за приглашение на саммит ШОС. Несколько месяцев назад у меня состоялся очень успешный государственный визит в Узбекистан, и я рад сегодня вновь находиться на братской земле Узбекистана в древнем прекрасном городе Самарканд. Под руководством моего брата Шавката Мирамоновича Мирзиёева Узбекистан в последние годы прошел путь стремительного развития и успешных реформ. Я хотел бы проинформировать коллег о транзитных и транспортно-логистических возможностях Азербайджана. Азербайджан вносит весомый вклад в запуск региональных коммуникационных проектов, таких как коридоры Восток-Запад и Север-Юг. В настоящее время Бакинский международный морской торговый порт имеет грузопропускную способность 15 миллионов тонн в год, которая может быть увеличена до 25 миллионов тонн. За первые 7 месяцев этого года транзит через территорию Азербайджана увеличился почти на 50%. Азербайджан обладает крупнейшим гражданским грузовым флотом в Каспийском бассейне, насчитывающим 52 судна. Бакинский судостроительный завод может производить все типы судов. За последние 20 лет в Азербайджане построены или капитально отремонтированы автомобильные дороги протяженностью 19 тысяч километров, железные дороги длиной 1400 километров.
Сегодня Азербайджан после победы во Второй Карабахской войне в 2020 году строит тысячи километров автомобильных и сотни километров железных дорог на освобожденных от оккупации территориях. Азербайджан имеет один из крупнейших в нашем регионе гражданских воздушных грузовых флотов, насчитывающий 18 самолетов. Количество международных аэропортов к концу 2024 года увеличится с сегодняшних 7 до 9. Урегулирование Карабахского конфликта в конце 2020 года создало новые возможности для развития транспортно-коммуникационных проектов в нашем регионе. После открытия Зангезурского коридора он еще больше увеличит транспортные возможности стран региона и будет выгоден для всех стран, расположенных вдоль этого маршрута. Азербайджан представил Армении 5 основных принципов мирного договора, основанного на взаимном признании суверенитета и территориальной целостности. Теперь мы должны начать работу над проектом мирного соглашения без предварительных условий и искусственных задержек. Но, к сожалению, 13 сентября сего года Армения совершила широкомасштабную военную провокацию в районе государственной границы с Азербайджаном. Вооруженные силы Азербайджана решительно пресекли эту провокацию. Эта провокация является огромным ударом по процессу нормализации отношений между двумя странами. Вся ответственность за это лежит на военно-политическом руководстве Армении. Уважаемые коллеги, вызывает беспокойство неэффективность некоторых ведущих международных организаций. В этой связи хотел бы отметить 4 резолюции Совета Безопасности ООН от 1993 года, требовавшие вывода вооруженных сил Армении с оккупированных территорий Азербайджана. Хотя некоторые резолюции Совета Безопасности выполняются в течение нескольких дней, резолюции, принятые в отношении нашей ситуации, оставались невыполненными в течение 27 лет. Азербайджан сам урегулировал Карабахский конфликт военно-политическим путем и обеспечил выполнение вышеуказанных резолюций Совета Безопасности. С 2019 года Азербайджан председательствует в движении неприсоединения, второй международной структуре после ООН, объединяющей 120 стран. Наше председательство было единогласно продлено еще на год до 2023 года, что свидетельствует об уважении и доверии к нашей стране. Азербайджан продолжит осуществлять свою деятельность на основе международного права, справедливости и глобальной безопасности. Спасибо за внимание. Bəli, Prezident İlham Əliyevin Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısındakı çıxışını təkrar təqdim etdik. Çox vacib məqamlar əksini tapıb, xüsusilə regionda yaranmış yeni reallıqların qəbul olunması və sülh prosesinin pozulması ilə bağlı hansı addımlar atılmalıdır? Bu məsələ ilə bağlı yəqin ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələr də müəyyən mənada məsuliyyət daşıyır və onların da bu prosesə töhfəsi ilə bağlı Bakının gözləntiləri var. Məsələ ilə bağlı artıq studiyamıza yeni qonaqlar dəvət etmişik. Qonaqlarımızı təqdim edirəm. Milli Məclisin deputatı Fazil Mustafa. Xoş gəlmişsiniz Fazil müəllim. Eyni zamanda onun həmkarı Ramil Həsən. İqtisadçı ekspert Emin Qəribli artıq bizimlədir. Və siyasi şərhçi Azər Allahveranov da müzakirələrimizə qoşulub. Bir daha salamlayırıq. Dövlət başçısının nitqini eşitdik. Şanxay Əməkdaşlıq Təşkilatının əslində Azərbaycan üzvü deyil. Fazil müəllim, biz az əvvəldə digər qonaqlarımızla bu məsələni müzakirə etdik. Dialoq tərəfdaşından biridir, müşahidəçi statusu olmaqla bağlı niyyəti var və Azərbaycan ora fəxri qonaq kimi dəvət olunması, dövlət başçısının verdiyi mesajlara diqqət yetirsək, daha çox hansı məqamların üzərində dayanmalıyıq? Əslində Azərbaycan bir çox təşkilatların üzvü olmaya bilər, amma həmin təşkilatların hamısında o platformalarda söz sahibi olan dövlət kimi danışır. Yəni, əsas olan dünyada söz sahibi olmaqdır. Və qəbul olunmaq. Və qəbul olunmaqdır. Və ölkə prezidentinin də əslində burada çox təmkinlə və həm də sanki burada sözünü qəbul etdirəcək bir üslubda bütün məsələləri dilə gətirməsi olduqca vacib edir. Və iki məqama xüsusi diqqət yetirmək lazımdır. Birinci növbədə ölkə prezidenti iqtisadi perspektivlə bağlı işğaldan azad olunmuş ərazilərdə
çəkilən dəmir yolu, avtomobil yolları və başqa infrastruktur layihələrinin qurulmasını diqqətə çatdırdı. Bu, həm birinci növbədə Azərbaycanın cəlb ediciliyini gündəmə gətirməkdir. Və bu platformada olan dövlətlər də region dövlətləri olduğuna görə onlar üçün bir tranzit ölkəsi olaraq Azərbaycanın həm enerji resurslarının, həm də bu kommunikasiya xətləri istiqamətində bu açılımına diqqət göstərdiyini bir mənalı şəkildə görmək mümkündür. İkinci isə fürsətdən istifadə edərək ölkə prezidenti son günlərdə Ermənistan tərəfindən həyata keçirilən təxribatçı addımlara Azərbaycanın verdiyi cavabı və bunun da məsuliyyətin Ermənistan üzərinə düşməsini qeyd eləməsi Ermənistana hansısa məqamda dəstək verə biləcək bir düşüncəni ortadan qaldırdı. Yəni, istər Çin kimi böyük dövlətləri, istər Rusiya kimi, istər kollektiv təhlükəsizlik müqaviləsi üzrə olan digər dövlətlərdə bu düşüncəni ən azı zərərsizləşdirdi. Yəni, burada həm də elə Ermənistan rəhbərinin olmaması da Azərbaycan üçün daha rahat bir platforma yaratdı. Yəni, olsa belə hər hansı bir problem olmayacaqdır, çünki Azərbaycan haqlı tərəfi. Təbii, bu da onu göstərir ki, Azərbaycan bu kimi platformalardan ağıllı formada istifadə edir. Yəni, indi siz təsəvvür edin ki, bir 5 il, 6 il öncə qoşulmama hərəkatının heç dünyada adı yaxdı, aldığı qərarların bir effekti yox idi. Ən azı bu regionda təşkilatın o qədər də nüfuzu yox idi. Bu hərəkat bəlkə də ilk dəfə Bakıda reanimasiya oldu. Bakıda bir dirçəldi və təzədən gündəmə gəldi ki, belə bir hərəkat var. Hətta bunun Birləşmiş Millətlər Təşkilatı müstəvisində də bir sıra qərarlara təsiri orada hiss olunmağa başladı. Azərbaycanın lehinə də səs verilməsi məhz buradakı tədbirdən başladı. İndi Şanxay Əməkdaşlıq Təşkilatı da indiki vəziyyətdə sanki bir qədər qərblə bir qarşı durma anlamında bir qədər fərqli bir platforma kimi görünsə də Azərbaycan həm də nəyi ortaya qoydu? Həm qərblə olan münasibətlər sistemində, Avropa Birliyi səviyyəsində, Mişelin arabuluculuğu ilə, vasitəçiliyi ilə bütün məsələlərin bölgədə olan bu konfliktoloji vəziyyətin müzakirə olunması, eyni zamanda Rusiyada, Moskvada bu müzakirələrin Soçidə aparılması və üstəlik də yeni bir platforma Azərbaycan tapdı və bu platformada da baxmayaraq ki, fəxri qonaq kimi dəvət olunmuşdu, amma bu təşkilatın üzvlərinə Azərbaycanla əməkdaşlığın vacibliyini göstərən çox xeyli tezislər verildi və hətta orada həm enerji resurslarının, həm də son vaxtlar inşa edilən sənaye məsələlərinin xatırladılması, hansı sahələrdə Azərbaycanla əməkdaşlığın edilməsinin mümkünlüyü barədə də çox dəyəri fikirlər səsləndirildi. Və bu, həm də biz bura bu tədbirlərə yalnız orada edilən prezidentin çıxışı fonunda yanaşmamalıyıq. İkili münasibətlər var, ikili görüşlər var. Tərəfli görüşlər. Üç təbət diqqət edin, Pakistanın rəhbəri ilə görüş, başnazir ilə görüşdən tutmuş, Özbəkistanın prezidenti ilə, Çin Xalq Respublikası kimi böyük bir dövlətə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı fikirlərin səsləndirməsi və Çindən də alınan mesaj çox önəmli idi ki, ərazi bütövlüyü məsələsində hər hansı bir şəkildə prinsiplərin pozulması doğru deyil, bir fikrin səslənməsi. Gələcəkdə Çin üzərindən Azərbaycana yönələ biləcək hansısa bir negativ bir tendensiyanın da qarşısını almış oldu və bu da hamısı bizim ağıllı şəkildə fürsətləri dəyərləndirməmizdən və beynəlxalq platformada mümkün məkanlardan öz problemlərimizi gündəmə gətirmə qabiliyyətimizdən söz açmağa imkan verir. Bəli, istərim Ramim əmdə fikirlərini bölüşsün. Ramim əm, necə dəyərləndirmək olar? Həm Şanxay Əməkdaşlıq Təşkilatının Azərbaycandan gözləntiləri və təbii ki, bizim bu təşkilata verə biləcəyimiz töhfə, eyni zamanda təbii ki, qazancımız. 22-ci dövlət başçıları Şanxay Əməkdaşlıq Təşkilatı bilirsiniz ki, bir neçə temanı özündə birləşdirərək bu zirvə toplantısını həyata keçirir dövlət başçılarının zirvə toplantısını. Bunlar içərisində iqlim dəyişikliyidir, qlobal böhran, terrorizmə qarşı mübarizə, konfliktlərin həlli və digər bunun kimi mühüm məqamları özündə ehtiva edən bir çox məsələlər burada əsas müzakirə mövzusudur və cənab prezidentin etmiş olduğu çıxış orada ifadə etmiş olduğu və ortaya qoymuş olduğu mövqe bölgə ilə bağlı, regionla bağlı və qlobal mənada bir çox məsələləri özündə bilavasitə demək daxil edən
bir çox nüanslara aydınlıq getirir. Bunların birisi Azərbaycanın normallaşma süreci ve Ermənistanla münasibetlerin normallaşması ve sülh müqaviləsinin imzalanmasıyla bağlı Azərbaycanın qəti mövqeyinə baxmayaraq Ermənistanın təxribatçı siyaseti ve bu siyaset nəticəsində ortaya çıkan tablo. Ki bu tablo əslində qalsa bütün günahı ve məsuliyyəti hüquqi cəhətdən də beynəlxalq hüquq norma ve prinsipleri cəhətdən də Ermənistanın üzərinə atır. Eyni zamanda şübhəsiz ki, bundan əlavə Zəngəzur koridoruna bir daha cənab prezidentin vurgulaması, Zəngəzur koridorunun həyata keçəcəyi təqdirdə bunun önəm və əhəmiyyətinin sadəcə Azərbaycan üçün deyil, eyni zamanda bölgə üçün Şanxay Əməkdaşlıq Təşkilatına bilavasitə üzv olan ölkələr ki, əksəriyyəti Azərbaycan və ətrafındakı bu regionda yerləşən ölkələrdilər, bu ölkələr üçün nə dərəcədə qlobal mənada və eyni zamanda şübhəsiz ki, nəqliyyat daşımaları, enerji resurslarının daşımaları və bunun kimi bir çox beynəlxalq aləmi ehtiva eləyən, beynəlxalq aləmi maraqlandıran məsələlərdə nə qədər hər kəs üçün öz maraq, bu ölkələrin maraqlarını xidmət edəcəyi ilə bağlı fikir ortaya qoyur. Həmçinin buradan bir haşiyə çıxaraq bir başqa istiqamətə getmək istəyirəm. İtaliya cənab prezidentin son səfərində bilirsiniz ki, İtaliya mətbuatına müsahibə verərkən cənab prezident Azərbaycan və Türkiyənin xarici siyasətində bir çox məsələləri birlikdə və bərabər məsləhətləşərək həll etdiyini ortaya qoyan bir çıxış elədi. Və bugün cənab Rəcəb Tayyip Erdoğan'ın vermiş olduğu mesajlarla cənab prezident İlham Əliyevin vermiş olduğu mesajlar dövlət başçıları şurası çərçivəsində bu zirvə çərçivəsində mesajlara baxsanız siz və biz hər birimiz şahid olur ki bir-birini tamamlayan mesajlardır. Bölgədə iki güc faktorunun artıq real olduğunu və bu mövqeyi dəyişdirməyə çalışacaq güclərin əslində qalsa Azərbaycana və Türkiyəyə qarşı çıxacağı mesajını da vermiş olurlar. Eyni zamanda Türkiyə mətbuatı və mediasında bir çox geniş bir müzakirə mövcudu və trend Twitterlərdə də hashtag olub artıq o şəkil, foto, fotonun yayımlanması. Bu fotoda cənab Erdoğan'ın cənab prezident İlham Əliyevlə birlikdə mərkəzdə yer alması və digərlərinin onların ətrafında yer alması. Bu artıq təsadüfdür mü? Yoxsa zərurətdən yaranan, təsadüfdən yaranan bir zərurətdirmi və yaxud da ki, tam əksidir? Bu barədə söhbət eləmək yerinə sadəcə bunları demək istəyərdim ki, buradan da ortaya çıxan bir neçə məsələləri müzakirə edərkən bir neçə nüansa fikir vermək lazımdır. Bunlardan bir tanəsi demək Al Cazeera kanalında Rusiya və Ukrayna ilə bağlı və Türkiyənin bölgədə mövqeyi və Şanxay Əməkdaşlıq Təşkilatındakı zirvədəki bu ölkələrin müzakirə edəcəyi mövzularla bağlı bir analit yazısı yayımlandı və bu analit yazıda aslında belə bir cümlə ifadə edilir. Yazır ki, Carnegie Fondunun bir nümayəndəsinin məqaləsidir. Yazır ki, o Rusiyanın Ukraynadakı itkiləri artdıqca Türkiyənin qazançları çoxalır. Bu çox maraqlı bir faktordur. Və bu mövqədə Türkiyənin qazançlarının çoxalması ilə bərabər eyni zamanda regionda Azərbaycanın da bölgədə bir güc sahib olması və Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında hörmətli dəyərli həmkarım da qeyd etdiyi kimi elə cənab prezidentin üzv olmadığımız platformalara belə ali fəxri qonaq qismində sadəcə belə deyək də mən uzun müddət diplomatik xidmətdə işlədiyim üçün bunu məmnuniyyətlə deyə bilərəm. Sözün həqiqi mənasında Fazil müəllim haqlıdır. Bu qoşulma mərəkatının heç qısı yox idi BMT-nin içərisində. Baxmayaraq ki, 60-cı illərdə yaranmışdı. Cənab prezidentin bilavasitə rəhbərliyi ilə Azərbaycanın qəti səyləri ilə BMT çərçivəsində aparılan mühim iş və qoşulma mərəkatının Azərbaycan rəhbərlik etməsi Azərbaycanın qlobal mənada nə qədər güc və qüvvət sahibi ola biləcəyini də ortaya qoyur ki, bu da Şanxay Əməkdaşlıq Təşkilatı kimi zirvələrə Azərbaycanın sadəcə qonaq qismində deyil, eyni zamanda əhəmiyyətli və sözünü eşidiləcək bir qonaq qismində dəvət olunmasını da ortaya qoymaqdadır. Bu təşkilatın samiti bölgədə vəziyyətin gərginləşdiyi bir vaxta təsadüf etdi. Erməni təxribatı və Azərbaycanın ona sərrast cavabı fonunda baş verdi. Paşinyan samitə getməkdən imtina etdi. Bunun səbəbləri barədə artıq geniş müzakirə etmişik. Amma əsas sual bundan ibarət idi. Azərbaycan və Ermənistan arasında bu gərginlikdən sonra sülh prosesinin aqibəti necə olacaq? Əslində bugün dövlət başçısı onun cavabını verdi. Qeyd şərtsiz sülh müqaviləsi üzərində işləməliyik. Yəni bu həm də Azərbaycanın məsələyə yanaşmasıdır. Biz Ermənistanın təxribatlarını cavablandırdıq. Bütün təxribatlar cavabını təbii ki alacaq, amma sülh müqaviləsi üzərində işləməliyik. Buyurun, Ermənistanda da eyni mövqeyini gözləyirik, yoxsa əslində orada artıq sülh prosesinin pozulduğu ilə bağlı əminlik formalaşıb? Əslində Ətay xanım, burada çox ciddi bir proseslər gedir və siz Paşinyanın sammitdə iştirak etməməsinə dair fikir bildirdiniz. Əslində elə həmin o proseslərin özü səbəblərdən biridir. Çünki faktiki olaraq Paşinyanın bugün Ermənistanda siyasi vəziyyəti heç də Paşinyan üçün ürəyi açan deyil.
Ona göre ki, burada cəmiyyətin içində mövqe bir mənalı deyil. Hərçən ki, düzdür. İndi biz ara sıra Ermənistan mediasında izləyirik və orada gedən yazılara da diqqət yetiririk. Müəyyən qüvvələr var ki, onlar pragmatik yanaşırlar məsələ. Hesab edirlər ki, hətta bugün o baş verən itkilərin fonunda belə sülh mövzusu gündəmdən çıxarılmamalıdır. Əksinə, hətta bu itkilər belə və Azərbaycanın gündən-gündən güclənməsi bir daha onu göstərir ki, faktiki olaraq Ermənistan sülhə getməlidir. Hətta mən sizə deyim ki, Ermənistanın siyasi hakimiyyətində bugün təmsil olunmasalar da belə keçmiş müxtəlif vəzifələr tutan şəxslər, istər Səhiyyə Naziri olsun və digər şəxslər, hansılar ki, bu və ya digər formada cəmiyyət qulağı asır, onlar da bir mənalı şəkildə sülh danışıqlarında daha fəal olmağa çağırırlar Ermənistan hökumətini və ilk əvvəl təbii ki, Nikol Paşinyanı. Yəni, bu bir tərəfli. Digər bir tərəfdən bir məsələyə də diqqət yetirmək istəyərdim ki, əslində Ermənistanda Paşinyanın özünə çox ciddi təziklər var. Cəmiyyətin həm özündən qaynaqlanır, həm xarici qüvvələrin təziki hiss olunmaqdadır. Xüsusilə də Qərbin onun üzərindəki olan təziklər hiss olunmaqdadır. Cəmiyyət dedikdə mən tək müxalifəti demirəm, eyni zamanda mən əhalinin geniş kütləsində nəzərdə tuturam, hansıla ki, bugün mitinglərdə iştirak edirlər. Yəni, bunlar təbii ki, Paşinyan çox çətin bir vəziyyətdə, o dediyimizə dalan vəziyyətinə salıbdır. Və belə bir vəziyyətdə istərsə, məhz sual çıxır ortalığa ki, belə bir vəziyyətin bu şəkildə daha doğrusu təhlükəli şəkil almasını nəzərə alan Nikol Paşinyan təcili sülh danışıqlara getməli deyilmi? Bunun üçün başqa bir alternativlər var mı? Yəni, masada otura biləcəkmi tərəflər təkrar? Bəli, bunun üçün başqa bir alternativlər yoxdur. Və hətta siz iki gün bundan qabaq Paşinyanın özünün parlamentdəki çıxışına diqqət yetirsəz, o bir fikir söylədi ki, hətta məni satqın da adlandırsalar, hətta məni hansısa bir formada, hətta mənim fiziki olaraq məhvimə yönənə biləcək hərəkətlərə yol versələr də belə, mən özümün məhv olmamına razıyam, amma Ermənistanın məhv olmasına razı deyiləm və bunun üçün də sülh danışıqlarına getməliyəm. Yəni, bu onu göstərir ki, çox ciddi proseslər gedir. Amma indi gəlin görək, bu Şanxay Əməkdaşlıq Təşkilatında gedən o görüşlər, danışıqlar, o tezislər ki, var hansı ki, rəsmi və qeyri-rəsmi şəkildə səsləndirilir. Yəni, onlar bir daha onu göstərir ki, dediyimiz Şanxay Əməkdaşlıq Təşkilatı və orada təmsil olunan ölkələrin başçıları bir mənalı şəkildə bölgədə sülhün bərqərar olmasında maraqlıdırlar. Və Azərbaycan tərəfi faktiki olaraq sülhə nəinki hazır olduğunu, hətta sülh müqaviləsinin üzərində işləməyə hazır olduğunu, o tezi bir neçə dəfə dilə gətirməklə, onu əslində bu mesajı həmin elə o təşkilatlara da vermiş, həmin o başçılara da vermiş olur ki, yəni siz də maksimum bütün səyləri səfərbər etməklə bu sülh müqaviləsinin hazırlanması prosesində öz tövbənizi verməlisiniz. Tövbə nədən ibarət olabilir, Fazil Məlim? Konkret olaraq, Şanxay Əməkdaşlıq Təşkilatının bu bölgədəki mövcud kövrək sülhün bərpa olunmasına tövbəsi hansı nöqtəyi nəzərdən siz şərh edə bilərsiniz? Təsiri var mı ümumiyyətlə? Burada Əməkdaşlıq Təşkilatının özünün müəyyən dərəcədə performansının hələ indiyə qədər də çox yüksək olmadığını da qeyd eləməli. Yəni, bir ictimai fəal aktor kimi dünya siyasətində fərdi ayrı-ayrı dövlətlər kimi təsir göstərə bilirlər. İstər Çin, istər Rusiya, hər də bu dövlətlərin özü arasında da müəyyən ziddiyyətlər var və indiki məqamda burada Azərbaycandan çox Türkiyənin bu prosesə qoşulma ilə bağlı gözləntiləri var. Ona görə də Türkiyənin ora dəvət olunması onu göstərir ki, bu həm də Rusiyanın və Çinin də müəyyən dərəcədə iradəsi ilə bağlı məsələdir. Çünki yeni müttəfiq alternativləri içindədirlər və qərbdən müəyyən dərəcədə təzyiq göstərilən Türkiyənin bu prosesə yaxınlaşmasına müəyyən imkanlar tanımaq fikrindədirlər. Türkiyə üçün də bu maraqlı bir manevr imkanı yaradır. Yəni ki, Qərbə həm də göstərir ki, mənim alternativlərim var və siz nə hər hansı bir şəkildə Yunanistanda hərbi bazaları yerləşdirərək mənə hərbi nöqtəyi nəzərdən təzyiq göstərməyə qalxsanız, mən yeni bir platformada öz iqtisadi gücümü daha da artıraraq mövcudluğumu sizə bir daha sübut edəcəyəm. Ona görə də bu məsələlərdə Qərb də əslində Şanxay Əməkdaşlıq Təşkilatına yaxınlaşan Türkiyəni ora buraxmaq niyyətində deyil. Çünki NATO baxımından böyük bir itki olur. Digər tərəfdən də müasir dövrdə artıq Rusiyanı ola bilsin ki, Ukraynada xeyli sıxışdırıblar, müəyyən məğlubiyyət yaşayır. Amma Rusiya bir dövlət olaraq yenə də böyük bir məkanda güc olaraq qalacaqdır. Və bu güc olaraq qalanda Rusiya ilə danışa biləcək
bir müəyyən qonşu anlayışı hamı üçün cazibəlidir. Hı-hı. Yəni, bu qonşunu itirdinsə, bu dövlətlə əbədi bir problemlər içində qalacaqsan. Hı-hı. Çünki bunu axıra qədər hansısa bir şəkildə çöktürmə imkanı yoxdur. Ən azı biraz əvvəlkindən zəif formada da olsa, Hı-hı. ərazi potensialına görə, xam mal potensialına görə, ən azı bir qaz diktəsinə görə görürsünüz. Çünki Avropada, Hı-hı. Çexiyada, başqa yerlərdə bu qədər əhali çıxır ki, bu siyasətdən narazıyıq ya Macaristanda da eyni qaydada. Yəni bu təsir imkanları hələ bir müddət saxlanacaqdır. Və burada həm də Çinin nə dərəcədə bu təşkilat vasitəsi ilə öz gələcək strategiyasını gerçəkləşmə niyyəti olub olmadığı da müəyyən deyil. Çünki Çin də istəsə bu təşkilatı hər halda gücləndirə və ya daha çox imkana sahib olan ölkədir. Amma burada başqa bir problem var ki, Çinin özünün də Avropa Birliyi ilə, Amerika Birləşmiş Ştatları ilə ticarət dövriyyəsi o səviyyədədir ki, hansısa bunu qurban verəcək yeni bir platforma tapmağa maraqlı görünsə belə, ondan da imtina eləmək fikri yoxdur. Ya ondan ancaq ona görə istifadə edə bilər Şanxay Əməkdaşlıq Təşkilatından ki, məhz Qərb onun müəyyən dərəcədə hansısa bir təkliflərinə, hansısa bir deyək, iqtisadi münasibətlərdə güzəşli yanaşa biləcək bir geri çəkilməni hiss etdirsin. Hı. Bu geri çəkilmə olmadığına görə, Tayvan məsələsində ziddiyyətlər qaldığına görə, Çin bu cür platformalardan məhz siyasi məqsədlər üçün daha çox istifadə edir. Amma bunu iqtisadi məqsədlər üçün gerçəkdən bir platform olaraq görsə, onda bu bizim əslində işimizə də xeyirdir. Çünki siyasi cəhətdən bu dövlətlərlə bir yerdə olmadan, amma iqtisadi potensialımızı daha da artırma imkanı əldə edə bilərik. Və Türkiyə də əslində bu cür baxır. Çünki Türkiyə NATO-dan çıxma niyyəti yoxdur, yaxud da Amerika Birləşmiş Ştatları ilə Avropa Birliyi ilə münasibətləri pozma niyyəti yoxdur. Amma belə bir platformalar əslində Türkiyə üçün iqtisadi cəhətdən səmərəlidir. Çünki daha geniş bir bazardır və yolda dəstək də burdan kommunikasiya xəttləri də Türkiyə üzərindən keçib Avropaya gedəcək. Bəli, bir cümlə xahiş edirəm. Bir cümləni əlavə eləmək istəyirəm. Faktiki olaraq, indi biz bilirik ki, Şanxay Əməkdaşlıq Təşkilatında söz sahibi Çindir və Rusiyadır. Yəni biz bilirik. Amma artıq Türkiyənin də bu prosesə qoşulması burada yeni qüvvələrin formalaşmasına gətirib çıxardan bir məsələdir. Onu düşünürəm ki, biz yaxın zamanlarda əslində bu iştirakın nəticələrini biz görəcəyik. Bəli, dəyərli qonaqlarımız, biz rəsmi tədbirin, yəni başlama vaxtı ilə əlaqədar olaraq qısa müddətli oldu bizim müzakirələrimiz, hər halda nəzərə alırsınız. Hörmətli tamaşaçılarımız, əsas məsələ talk show-sunu izlədiniz. Biz Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşünün təfərrüatlarını dövlət başçısının bu zirvə görüşündə fəxri qonaq qismində etdiyi çıxışın təfərrüatlarını müzakirə etdik. Efirlərimizi izləməyə davam edin. Əsas məsələnin axşam buraxılışında da eyni mövzunun müzakirəsi davam etdiriləcək. Salamat qalın.